Salam, hər vaxtınız xeyir olsun, istəkli tamaşaçılar, xoş gördük sizi. Bugün vaxt tamam oldu, yenə də həftənin üçüncü günü. Etibar edin, verilişi sizin qonağınızdır. İnanıram ki, efir arxasında oturan tamaşaçılarımız bizi sevə-sevə izləyirlər. Bunu bizim Facebook səhifəmizə və gələn məktublar və edilən zənglər bir daha onu göstərir ki, bugün tamaşaçılarımızın məhz bu verilişə böyük ehtiyacı var. Çünki bugün bütün insanların, bütün bəşəriyyətin psixologiyaya ehtiyacı var. Çünki əgər, çox vaxtı bəzi insanlar deyir ki, deyirsə ki, uşağını və yaxud da özünü psixolog yanına aparmaq lazımdır. Deyirlər ki, biz dəli deyirik ki, psixolog dəlilərə lazım deyil. Psixolog hər bir ağıllı insana lazımdır və hər bir insana lazımdır, hər bir ailəyə lazımdır. Necə hər bir insan öz hüquqların bildiyi kimi özünün də psixoloji, necə deyim, stresdən, depresiyadan uzaq olmaq üçün öz psixologiyası tamamilə saf olmalıdır. Və əgər insanın psixoloji cəhətdən sağlamdırsa, o insan hər bir şeyə qadir olacaq. Odur ki, ürəyinizi bizə açın və bizə etibar edin. Necə ki, biz sizə etibar edirik. Siz də telefonu qaldırın. Baxın, nömrəni görürsünüz. 012-538-08-63. Bir daha təkrar edirəm. 012-538-08-63 nömrəli telefona zəng vurun. Ürəyinizdən keçən və yaşadığınız problemləri bizi ilə bölüşün. Çünki insan nə qədər o problemi özündən kənara atarsa, o qədər mənən rahat olar. Və mənən rahat olan insan həyatda hər bir şeyə qadir olar. Arzu. Arzu nədir? İstək nədir? İnsan arzusuz, qanatsız quşdur. Və hər bir insanın bugünə, sabaha inamı olmalıdır. Odur ki, sabaha inamla addımlayaq. Etibarlı olaq, bir-birimizə əl uzadaq, əl tutmaq əlidən qalır. Bu günləri insanların maddiyyətə yox, sırf mənəviyyətə ehtiyacı var. Odur ki, zəng vurun, bizdən psixoloji dəstək istəyin və bizlə nə lazımdır sizə kömək edərik. Odur ki, mən öz qonağımı təqdim eləmək istəyirəm, əziz tamaşaçılarımız. Bugün çox aktual problemə toxunmaq istəyirəm. Mən istəyirəm ki, bugün ailə-uşaq münasibətləri, uşaqlarda kritik yaş dövrləri. Yəni, bugün elə olur ki, uşaqlarda yaş devirlərində müəyyən problemlər yaranır və valideyn də uşaqlarla bacara bilmir. Artıq uşaqların kaprizləri, uşaqların nənənin, babanın nəvazişi, valideyn, atanın, ananın sözündən çıxması gətirib harada çox vaxt elə vaxt olur ki, uşaqlara bir balaca üstünə gedəndə uşaqlar deyir, evdən çıxıb gedəcəm, nə bilim, nə olacaq, nə olacaq. Bunlardan öz evladlarımızı uzaqlaşdırmaq üçün gəlin mütəxəssislərə müraciət edək və uşaqlarımızın psixologiyasını indidən, yəni orta məktəbdən nədir, hətta baxçadan, ümumiyyətlə, uşaqların psixologiyası ilə məşğul olaq ki, gələcək həyatlarında depresiya, stres, post-traumatik stres olmasın. Odur ki, mən mütəxəssisi bura dəvət edirəm. Bizim çox gözəl mütəxəssisimiz özü kimi adı da gözəldir. Anara xanım Baxşəliyeva, psixolog. Dəvət edək və bu mövzuya geniş açıqlama verək. Xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun. Sağ olun. Bizim verilişimizdə birinci dəfəsiniz. Yəqin ki, mən bugünkü mövzumuzla bağlı açıqlama verəndə siz də eşitdiniz. Anar xanım, bir daha təkrar edək ki, ailə-uşaq münasibətləri, uşaqlarda kritik yaş dövrləri. Buna açıqlama gətirin, zəhmət olmasa. Ümumiyyətlə, əvvəlcə çox təşəkkür edirəm bu mövzunu seçdiyiniz üçün. Çox aktual bir mövzudur. Çünki hal-hazırda valideynlərin çoxu məhz bu mövzuna bizə müraciət edir. Deməli, uşaqlarda əvvəlcə kritik yaş dövrləri demək istəyirəm. Kritik yaş dövrləri belədir ki, valideyn bunun səbəbini biləndən sonra problemi daha rahat aradan qaldırmağa çalışır. Kritik yaş dövrləri hansılardır? Bu uşaqlarda 1-3 yaşında. 1-6-7 və 13-14, yəni bildiyimiz kimi yeniyetmək dövründə olur. Ən vədiyyətdə, ən önəmli uşaqların 3 yaşındakı kritik yaş dövründə olan krizislərdir. Çünki bu yaş dövründə olan problemlər məhz 13-14 yaş dövründə olan yeniyetmək problemlərini eynidir demək olar ki. Həmişə deyirəm ki, 3 yaşında olan uşaq tipik olaraq 13-14 yaşında olan uşaqdır. Sadəcə onun biraz boyu balaca və nisbətən biraz ərköyün forması. Bu nə ilə bağlıdır belə?
Biz bu keçid dövrlərdə 3 yaşından sonra uşaqlarda şəxsiyyət inkişaf etməyə başlayır. 3 yaşına kimi sakit duran bir uşaq, məsələn, valideyn oyuncağını verir, onunla oynayacaq, səsi çıxmayacaq, evdə qoyub harasa gedə bilər. Amma 3 yaşından sonra artıq uşaq başlayır, o mənimdir, bu mənimdir, mənə bir oyuncağını paylaşma olmaz. Bəli. Hətta valideynə baş qaldırır, eləməyəcəm, geyməyəcəm, yeməyəcəm. Hətta elə olur ki, məsəl üçün, uşaqlarda aqressiya yaranır və hətta bir qonaq uşaq gələndə onu döyür, ona nə bilim oyuncağını əzir və bu vaxtı uşaqlarda daxildə böyük aqressiya yaranır. Bəs o aqressiyanı necə eləsinlər, valideynlər aradan qaldırsınlar? Bu yaş dönəmində bəlkə qeyd elədim ki, artıq şəxsiyyət formalaşır. Məsələn, belə qələm alaq da 3 yaşına kimi uşaq özünü ancaq öz adı ilə müraciət edir. Məsələn, tutaq özünü mən deyim, hə, anaran oyuncağı, əlinin oyuncağı, əlinin qələmi 3 yaşından sonra artıq mənini kəşf edir. Bu mənimdir, mənim oyuncağım, mənim əşyam, hər hansı bu cür müraciətlər başlayır. Bu zaman artıq o şəxsiyyət daxildən ki, baş qaldırmağa başlayır və bunu siz bayaq qeyd etdiyiniz kimi ya qardaşını vuracaq, ya evə qonaq gələndə başlayacaq ki, mənim əli vurmaq olmaz. Həmin yaş dönəmində valideynlər ümumiyyətlə deyə deyir ki, uşaqla artıq bir şəxsiyyət kimi mütləq danışmalıdırlar. Bu sənin də olar-olmazları başlamaq bu yaş dövründən başlayır. Cəzalandırma, mükafatlandırma ən çox bu yaş dövründən başlayır ki, cəza məsəl üçün uşaqlara hansı cəzanı verilsə daha yaxşı olar? Çox yaxşı bir sualdır. Valideynlər bu cəza sistemində çox vaxt bəzi şeyləri qaçırdılar. Bizim bildiyimiz ya üstünə qışqıracaqlar, ən çox belə deyək də, ya hər hansı bir döymə cəzası verəcəklər ki, bu uşaqlara ümumiyyət pis təsir edir. Bir də üzr istəyirəm, mən buradan valideynlərə də deyirəm, sizin sözünüzün qüvvəti. Heç vaxt uşağa sən axmaqsan, sən ağılsızsan, sən tərbiyəsizsən, bu sözləri uşağa demək lazım deyil, sən bunu bacarmazsan, uşağa demək lazımdır, axı sən ağıllısan, sən başa düşürsən, axı sən bunu bilirsən, nə üçün edirsən, bax belə bir şeylər yəqin ki. Çünki dediyimiz o şeylər hətta siz qeyd etdiyinizə əlavə, bəzən uşağa adlar qoyurlar, yəni öz adından başqa bir şəkildə və yaxud da nə bilim, sən axmaqsan, özür istəyirəm, bu cür ifadələr deyirlər, inanın, uşaqlar onu mənimsəyir və bu şəkildə də o davam edir, sən bunu edə bilmərsən, sən bacarmarsan, əlindən gəlmir, bu uşaqlarda bu formalaşır. Onda belə eləyək, mən bacarmaram. Amma mən bacararam sözü kəsməyə zəngimiz var. Zəngimizi qəbul edək, ondan sonra söhbətimizi çox maraqlı. Çünki bizdə rejissorumuz deyir ki, prodüserimiz, rejissorumuz deyir ki, olduqca zənglərimiz həddindən artıq çoxdur. Amma maraqlı söhbət getdiyinə görə bir mövzunun təkanı olmalıdır. Onun üçün də zəngimizi qəbul edək. Alo. Alo, salam. Hər vaxtınız xeyir olsun, xanım. Axşamınız xeyir, hər birimizi salamlayıram. Çox sağ olun. İlham əm, həmişə istəmişəm, elə sizin efirə düşəm, sizinlə danışam. Elə bil ki, siz digər psixologlardan, elə bil ki, tamam real danışırsınız, elə bil ki, psixologluq bir başqa, siz danışanda elə bil ki, normalda tamam başqa cür olur. Çox sağ olun, xanım. Hamısı özünə görə psixologda, hamısı yaxşı psixologlardır, sabahdır. Yox, o barədə yox, siz elə bil ki, daha bir cana yaxın danışırsınız. Yəni, mən bilirsiniz... Bilirsiniz, sizə bir söz deyim. Mən sizin öz dilinizdə sizlə danışıram. Çox vaxtı, məsəl üçün, mən deyərəm ki, post-travmatik, nə bilim, nələr, axı onu siz başa düşmürsün. Mən onu auditoriyada, tələbələrin qarşısında danışaram, onlar başa düşərlər. Mən istəyirəm, elin dilində danışaq, el də başa düşdüm. Bax, bunun üçün mən istəyirəm, buyurun indi. Bax, xanım da bayaq danışdı, 3 yaşından sonra deyir, şəxsiyyət formalaşır. Baxıram ki, qızımın 3 yaşı tamam olandan sonra o sevmir. Ona ki, məsələn, adını ilə müraciət deyiləndə xoşuna gəlir. Amma əlavə nəsə deyəndə, məsələn, toto, şeyapot, o hisslənir. Mənim adımı deyil. Xoşlanmır. İndi bir də ki, bu yaş fərq olur uşaqların arasında. 5 yaş, 6 yaş. Bəzən o böyüklərdə, uşaqlarda aqresiya yaranır kiçiyə qarşı ki, yox, onu çox istəyirsiniz. Tam onu sevir, hərsiz. Mən ondan qabaq sonra olardım. O məndən böyük olardı ki, mən kiçik olardım ki, maraqlı olardım. Xanım, üzr istəyirəm. Zənglərimiz həddindən artıq çoxdur. Sizə nə məsləhət lazımdır? Ən çox istəyərdim ki, aralarında daha çox mehriban olsun. Daha çox ehtiyyat olsun. Məsləhət görürsünüz ki, mehriban olsunlar. Daha nə məsləhət görürsünüz ki, onlar daha mehriban olsun. Yəni, yaş fərqi olan uşaqlar arasında necə olsun ki, mehriban olsun? Mənim uşaqlarım arasında 6 yaş fərq var. Aha, çox sağ olun, xanım.
Minnettarım zənginizə görə. Sağ olun. Sağ olun, sağ olun. Anar xanım, çox maraqlı bir sualdır. Necə eləsinlər ki, mehribansı var? Bir şey var. Hə, bütün ümumiyyət ailələrdə ailəyə ikinci uşaq gələndə birinci uşaqlarda mütləq qısqançlıq olur. Düzdür, bunun dərəcələri çünki olur. Çünki sevgi parçalanır. Olur, əlbəttə ki, mütləq şəkildə. Valideynlərə qısa bir şey deyəcəm. Əslində bu çox uzun mövzudur. Sadəcə olaraq böyük uşaqlarına, kiçik uşaqlarına belə deyək də, analıq rolunu həmin uşağa verəndə, məsələn, uşaq, böyük uşaq, kiçik uşağın paltarlarını dəyişdirəndə, onu qidalandıranda, yedizdirəndə, oynadanda və paralel də valideyn ona deyəndə ki, aferin, sən nə gözəl yedizdirdin, sən nə yaxşı baxdın. Avtomatik böyük uşaq görür ki, aha, bunu mən idarə edirəm. Deməli, bununla məndən balacadır. Qısqançlıq nə vaxt yaranır? Böyük uşaq şuraltı özünü balaca uşaqla yaxşı hesab edir. Avtomatik onda qısqanacaq. Ona görə valideyn böyüklüyü birbaşa özü yox, dolayısıyla böyük uşağın əliyinə eləməlidir. Həvalə eləyir. Mütləq şəkildə. Bəli, ona görə də, əgər elə olarsa, uşaqlar arasında aqressiya olmaz, qısqanclıq olmaz. Yaxşı, çox sağ olun. Bu sual çox açıqlama oldu. Uşaqların, demək olar ki, biz nədən danışırdıq? Kritik yaş dövrlər. Yox, kritik yaşdan bilirəm danışırdıq. Sadəcə biz uşaqların cəzasından danışırdıq. Yəni, o cəzasından danışdıq. Bəs mükafatı nə olmalıdır? Əslində, cəzada bir şeydir. Əhəmi deyim, burada qızıl bir qayda var. Ümumiyyətlə, valideynlərin uşaqlarına cəza qoymasında. Bu, elə bir qızıl qayda var. Hər bir valideyn uşağa qoyduğu cəzaya uşaqdan öncə özü əməl etməyi öyrənməlidir. Bir. Çünki valideyn hər hansı bir cəza qoyur. Məsələn, bir spontan şəkildə deyir ki, səni bir də həyətə qoymayacaq, televizora bir də baxmayacaqsan. Amma valideyn bunu özü əməl eləyə bilirmi? Əlbəttə ki, yox. Çünki müəyyən müddətdən sonra nə edir? Həyətə də buraxır, televizora da baxır. Uşaqda nə yaranır? Valideynə qarşı güvənsizlik. Yaxşı, bax, belə də olur. Yəni, deyirsən, oğlum və yaxud da qızım heç vaxt yalan danışmayır. İnsan düz danışar. Bu anda telefon zəng vurur və deyir ki, get götür deyinə, atan evdə yoxdur, atam yoxdur, işlədir. Yaxsı, bu ata uşağına necə deyəcək ki, yalan danışma? Valideyn özü əməl edəndən sonra özü əgər əməl edərsə, onun üçün də zəng dedim, görsün zəngimiz var, zəngimizi götürək. Alo. Alo. Bəli. Salam. Salam. Axşamınız xeyr, mən bir sualım var idi. Övladım deməli 3 yaşı var, 4 yaşına keçib də artıq. Atasına qarşı çox çobuddur. Atası evdə olduğu zaman evə gələndə yemək istəyir, olmaz. Oturmaq istəyir, dur burdan oturma. Uzanmaq istəyir, dur burdan uzanma. Əlinə keçəni atır başına. Nə bilim, belə bu işlərlə məşğuldur. Atasına qətiyyən sevmir. Aha. Amma evdə də atasından mənim münasibətim çox normaldır, yəni ki, evdə bir evimizdən çox mühür var. Necə uşağınız var, xanım? Bir övladım var. Aha, sualınızı verin. Axşamınız xeyir, xanım. Deyə bilərsin, uşağınız qız yoxsa oğlan? Oğlandı. Oğlandı, aha, aydındır. Aha, aydındır, xanım, çox sağ olun zənginiz üçün, zənglərimi çoxdur, amma siz diqqət yetirin, indi Anara xanım sualınıza cevab verəcək, buyurun. Bu kritik yaş dövrlərində eyni ana gəb toxunur, ümumiyyət oğlanlarla qızların psixikası arasında fərq olur. Bu dönəmdə şəxsiyyət kəşf olunduğundan qızlar atalarını analarına, oğlanlar analarını atalarına qısqanacaqlar. Bu demək olar ki, 90% eyni göstərici göstərir. Həmin oğlan uşağın atasına qarşı agresiv olmaqda məqsəd də anasını qısqandığı üçündür. Məsələn, ana indi yoxlasın. Tutaq kimdə, məsələn, o, daha doğrusu ata yoxlasın, tutaq kimdə, ata desin ki, məsələn, apar bunu ki, gedək anaya hədiyə verə və yaxud da ata oğlunu yönləndirsin ki, get bu işə elə aferin, onu tərifləsin. Yəni, bu qısqançlıq get-gedə aradan qalxacaq. Yəni, bununla görə narahat olmağa dəyməz. Sadəcə, ata ilə keçirəcəyi vaxtlar çoxaldılmalıdır. Burada bir nüans var. Çünki ata, təbii ki, bizim atalarımız... Ataya qarşı daha da mehribançılıq olmalıdır. Görə uşaqlarına nisbətən az vaxt ayrılır. Buna görə də uşaqlarda o ataya qarşı sevgi doyumsuzluğu yaranır. Və bunun acığını da belə deyək də, ata gələndən sonra onunla intiqam alınır. Təbii ki. Məsələn, vaxt keçirmir, uşaq isə onun əksi olaraq ata gələn kimi ya qışqıracaq, ya oynamayacaq, ya qəhsən səs salacaq ki, qoy atam belə deyək də, qışqırsın üstümə. Çünki birbaşa sanki bunu gözləyirlər, yəni həqiqətən uşaqlar. Ona görə valideyn nisbətən oyun saatlarının artısı yaxşıdır. Uşaqlar necə cəza veririksə, əgər mükafatın da onu verməliyik. Amma telefon zəngindən sonra. Alo. Alo. Bəli. Salam əleyküm, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, xanım. Buyurun. Salamlayıram sizin hamınızı. Çox sağ olun, minnətdarıq. Buyurun. Biz də sizə minnətdarıq ki, bu cürə şərait yaratmışsınız, biz sizinlə bölüşə bilirik. Çox sağ olun, xanım. Borcumuzdur. Mənim sizdən bir xahişim var, biraz da bəlkə mövzudan kənara çıxsa. Eybi yoxdur, buyurun. Mən ən çox maraqlanıram ki, oğlan uşaqlarının
Yəni atasız oğlan uşağı böyüdəndə onu necə tərbiyə eləmək lazımdır ki, onu buraxanda sərbəst ana rahat olsun, ana narahat olmasın, onun bütün hər bir hərəkətindən razı qalsın. Çox sağ olun xanım. Çox gözəl, aktual bir sualdır ki, buna siz nəvəni üçün soruşursunuz bunu, yoxsa Xeyr, ümumiyyətlə ailəmiz üçün. Aha, başa düşdüm. Sualınız var mı xanıma? Xanım sağ olun, minnətdaram zənginiz üçün. Çox gözəl, ağıllı bir sual verdiniz. Minnətdarıq sizə. Sualına cavab verin zəhmət olmasa. Demək olar ki, bizim ən yaralı nöqtəmizdir. Bugünkü analar öz atasız evlatlarını idarə edə bilmirlər, bacarmırlar. Və çox vaxt olur ki, həmən uşaqlar, məsəl üçün, atasının anadan ayrılmağın, anadan atanın, ananın atadan ayrılmağın günahkar ananı bilirlər. Amma bu nə ilə bağlıdır, ümumiyyətlə, necə nəsində? Burada bir fakt var. Atasız övlad olanda burada iki faktor nəzərə almalıq. Bir, atası beləyətdə hamdan uzaq rəhmətə gedən övladda, yəni fakt bilir ki, ata rəhmətə gedir. Bir də ata-ana ayrılmış, yəni artıq ata onun yanında deyil. Burada psixika tamam fərqlidir. Ancaq hər ikisində də, hər iki situasiyada da uşaqda ata obrazı çatışmır. Yəni, atanın yoxluğu uşaqda müxtəlif şəkildə bir özə verə bilər. Bu zaman qısa deyim, yenə eləmək lazımdır. Onda bilirsiniz, yenə. Bu sualınızı saxlayın. Xanım, sizdən çox-çox üzülür, çünki yevlaqdan zəyi vırıblar artıq xətlədirlər. Onun üçün sonra, amma bu sualı mütləqə qaydacaq. Alo, deyək, alo. Alo, axşam xeyir olsun. Bəli, hər vaxtınız xeyir olsun. Buyurun. Bizi narahat elə, bizə 2 yaş yarımında balaca uşaq var. Aha. Gündüzə çox sakitdir, mehma, qavrama. Elə ki, hava qaralır saat 7-də, 8-dən sonra, ona 11-ə şöyə, bu uşaq dincəlməyir. Aha. Kürrük eləyir, ondan sonra başına döyür. Başına vırır mı? Bəli, bəli, başına vırır. Aha, başa düşdük. Sonra? Sonra əsas bu gecə olur. Gündüz heç bir problem yoxdur. Aha. İndi sizin məsləhətiniz nədir? Biz bunu hara kimə müraciət edəyək? Başa düşdü. Orada aşağıda telefon nömrəsi gedir. 050-499-99-39 nömrəli telefondan zəng vura bilərsiniz. Amma Anara xanım sizə sualı var. Buyurun, Anara xanım. Axşamınız xeyir. Bizim uşaq ümumiyyətlə gündüzləri nə edir? Baxçaya mı gedir, yoxsa evdə mi olur? Yox, baxçaya gelmir, evdə olur, gündüzə çox normal oynayır, uşağın qavramağı yaxşıdır, saymağı da bilir yer gəlsin, hər bir şey. Bəs başqa uşaqlar var mı? Problem başlayır, xanım, axşamlar, 8-dən sonra, 7-dən sonra. Anladım. Çox əsəbirsiz olur. Hər hansı bir nevroloji ümumiyyətlə problem olub ya doğuşda, ya doğuşdan sonra? Xeyr, xeyr, doğuşda heç bir problem. Bəs nitki necədir, yəni fikirlərini sizə ifadə edə bilirmi? Əla, yaxşı, çox həssinə. Rəngləri seçə bilir? Hamısı. Yəni, hər şeyi başa düşür? Hər şeyi başa düşür, normal. Aha, çox sağ olun, minnətdar zənginiz üçün. Anara xanım indi cavab verəcək, diqqətiniz efirdə olsun. Bu nə ilə bağlı? Əgər uşaq nitki kifayət qədər yaxşıdırsa və belə deyək, özünü ifadə edə bilirsə, ancaq gecə periodundan sonra artıq belə agresiv hallar baş verirsə, bu o deməkdir ki, uşaqlar gündəlik enerjisinin çoxunu çıxarda bilməyib. Bu birbaşa onunla bağlıdır. Adətən səhər vaxtı bu o qədər də aktual olmur, yəni gözümüzə görünmür də belə deyək. Ancaq axşam gəldiyi vaxt, xüsusən hamı evə yığışanda, birbaşa uşaq sanki hamı ilə enerjisini paylaşmağa çalışır. Çox üzr istəyirəm, soruşmadım valideynlərinə ki, bunlar nə oynayırlar axşamlar uşaqla. Yəni, əgər uşaqla oynamadığı halda və yaxud hər hansı bir oyun təşkil eləmədiyi halda, uşaq bu zaman belə agresiv göstəriciləri göstərə bilər. Yaxsı, başına nə üçün vurur? Uşaqlar özlərini ifadə etmək istəyəndə... Onlar öz istədiklərini ifadə edə bilmədikdə, artıq onlar başlarına... Və yaxud da çox vaxt, məsəl üçün, agresiv uşaqlar siz demiş ki, əlin dişləyir, sonra əllərin bax belə sıxır, o sıxan vaxtında uşağın əllərində tər olur, paltarlarını dartırlar, elə bir boğulurlar və uşaq var ki, məsələn, hətta kəkələyəndə çox vaxt ayağın yerə çırpır və onu ifadə edə bilmir özün. Onun üçün də bu hərəkətləri edir. Ona görə valideynlər o nəzərə alsınlar ki, gündəlik enerjisini uşaq çıxartmalıdır. Hər hansı bir oyunla, yəni bizdə oyun məsələsi kasatdır bir az, yəni valideynlər oyuna daha az vaxt ayrılırlar. Mütləq şəkildə bunu ifadə etməlidir və uşağın enerjisini paylamalıdır. Çox sağ olun, Anar xanım. Zənglərimiz həddindən artıq çoxdur. Hər yerdən zənglər vururlar. Bütün rayonlardan, bölgələrdən zənglər vururlar. Odur ki, telefonumuza alo deyək. Amma o xanımın sualı qalıb hələ. Alo. Alo. Bəli. Axşamınız xeyir olsun, İlham məlim. Hər vaxtınız xeyir olsun. Sizə minnətdarıq. Sizin səsiniz, sizin səsiniz, xanım, əsl psixoloji səsdir. İnsanı rahatlandırır. Buyurun. Çox sağ olun, minnətdaram sizə. Çox yaxşı mövzudur.
İlham müəllim, mənim üzr istəyirəm, 8 yaşında qızım var. Aha, o hətta gecələr ağlayan, istəyir ki, dursun, başlayır ağlamağa. Çox ağlayır, ancaq bilmirəm niyə ağlayır. Nə qədər ayıldıram ki, bəs... Axşamlar olur, xanım? Axşamlar olur? Bəli, axşamlar yatır, yatdığı durandan sonra başlayır, yatdığı yerdə ağlayır. Xanım, deyirəm, başa düşdüm. Ümumiyyətlə, sizin uşağınız gündüzlər filmlərə baxır mı? Elə də yox, elə də qoymuram. Yəni, bəs nədən sonra? Nədən sonra olub bu? Baxır, o da qorxulu mutfilin zad olanda qoymuram. Elə mutfilimlərin hamısı qorxuludur da bu dəqiqə hal-hazır. Ona verir. Görə də istəmirəm ki, uşaq ona baxan kimi başlayır gecələr qorxur. Bəli, ki, bəli. Mən, ana, mən qorxuram, filan nə oldu, nə oldu, ona görə qoymuram. Aha. Hə, indi gecələr ağlayır. Bilmirəm, niyə ağlayır. Ancaq deyirəm, nədir, su istəyirsən, yox, istəmirəm. Başlayır hikə ilə ağlamağa, nervi kimi. Axı, niyə ağlayırsan, ayıldıran xeyri yoxdur. Bilmirəm nədir, xayiş edirəm bu mövzuya toxunasınız. Bir dəqiqə, xanım, sual verirlər sizə. Buyurun. Axşamınız xeyir, xanım. Bir şey soruşmaq istəyirəm, ümumiyyətlə, uşaq məktəbə gedirmi? Bəli, ikinci sinifə gedir. Aha, dərslər necədir, məktəbə getmək istəyirmi? Yaxşıdır, arada tənbəlliyi də olur, gedir də. Aha, bir də bir şey deyim, ümumiyyətlə, bu yuxulu halda mı ağlayır, yoxsa ayılır, sonra ağlayır? Yuxulu, ancaq yuxulu ağlayır. Bilmirəm, niyə ağlayır. Tək yatır, yoxsa sizinlə? Yox, mənlə yatır. Yəni, yaxınlığımda, ya yanımda yatır. Aha, başa, bəs evdə başqa uşaq varmı sizdə? Bacısı var. Ona necədir arası? Onu yaxşıdır. Birdən dalaşırlar da, birdən də yaxşı olurlar da. Aha, bəs gündəlik belə reaksiyalar göstərə bilirmi? Durduğu yerdə, ya dərs yazdığı yerdə ağlasın və yaxud da başqa bir şeydir? Ağlasın, biraz inatlığı var. Yəni ki, birdən hirslənir. Dediyini yeridir, yəni mənə cavab da qaytarır hətta, mən də yəni başa salıram ki, olmaz, niyə cavab qaytarırsan, görəmirəcə. Atası var, xanım, atası var. Minnətdaram. Atası var, atası. Atası varsa da hələ yox kimi də sayılır. Ay, sağ olun, əsas mısınız deyincə Mustafa deyir. Bax, budur. Gəlib şey. Budur, bəli, gəldi, çıxdıq əsl üstünə. Çünki sizin... Başa düşdük, xanım. Yəni, sizin qızınız baxır, görür ki, baxçıya, məktəbə gedir, düzdür? Bəli, bəli. Görür ki, hansı atalar əlindən tutub uşağı aparırlar. Hansısa atalar gəlir uşaqlarını götürüb. Bu uşaq öz içində agresiya yaradır. Bax, həmən hadisələrdir ki, o uşağın daxilində aləm deyir ki, bu günləri atasız balalar, atalı balalara necə deyim, həsəd aparırlar və vay olsun o atalara ki, bugün biri var ki, ata ölüb, gedir uşaq onun məzarının üstünə. Amma biri də var ki, o ata nə ölüdür, nə diridir. Necə deyim, eyb olsun o atalara ki, uşaqları ola-ola uşaqların atalı yetim kimi böyüdürlər. Bax, budur, bu uşağın artıq həyatında böyük nervi, əsəb, stres, depresiya yaşayır bu uşaq. Bu uşağın ahından o ata çıxa bilməyəcək heç vaxt. Buyurun, mən belə şeylərə dözə bilmirəm. Allah görür. Sağ olun, xanım, çox sağ olun, minnətdaram. Sizin sözlə qüvvət verim, yəni xanım dedi qısa müddəti. Təbii ki, burada nəsə dəqiq bir şey demək, bu biraz qeyri peşkarlıq olar. Sadəcə belə bir nüans var. Sizin dediyinizdən əlavə, ümumiyyətlə, uşaqlarda bu cür fobik əlamətlər olur. Yəni, sabah məktəbə gedəcəm və yaxud sabah atası kimləsə görür. Bu şeylərin əks reaksiyası axşamlar olur. Gecə vaxtı ağlayacaq, bəzən qarın ağrıları, bəzən qusmalar olacaq. Bunlar hamısı psixosomatikdir. Yəni, uşaq daxilən bunları yaradır ki, qayğıya ehtiyac duysun, ümumiyyətlə, anası onu sarsın, yanında yatsızlısın və yaxud da, eyb yox, sabah məktəbə getməzsən, yanımda qal. Bir növ sevgi əksikliyindən qaynaqlanan bir şeydir. Təbii ki, qız uşağı olduğu üçün atalara daha çox ehtiyac var. Çünki qızlar həmişə atanı çox sevirlər, sığal istəyirlər, ata nəvazişi istəyirlər. Zənglərimiz həddindən artıq çoxdur, amma o xanımın sualı hələ qalıb. Onu mütləq. Bəli, bu dəqiqə zəngimizi qəbul edirik. Alo. Alo. Bəli. Salam, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, xanım. Başlayın, narahat eləyəm. Buyurun, xanım, narahat eləmirsiniz. Mən şahı üzrə zəngilmişəm. Nədir? Mənim iki tən uşağım var. Aha. O, böyük balacıya göz verib işıq vermir də. Eləb ki, deyəmlər, ancaq qaynayır bütün günlə. Bir dəqiqə, xanım, tələsməyin, ağır-ağır. Birincisi, siz bizi narahat etmirsiniz. Hələ biz gecənin bu vaxtı yalnız-yalnız olaraq, Space kanalı olaraq, bu günləri gözdə görünən iki nəfəri, amma burada hesablasın, bir 10 nəfərdən artıq adam yalnız və yalnız Azərbaycan ailələrinə xidmət edirik ki, Azərbaycan ailələri dağılmasın, uşaqlarda streslər yaşanmasın, agresiyadan uzaq olsun. Odur ki, rahat-rahat deyin, tələsməyin. Biz də başa düşək ki, nə deyirsiniz? Buyurun, xanım. Mənim iki dənə uşağım var.
Ha, buyurun. Böyüğünün 3 yaşı var. Balada 7 aylıqdır. Ona gün verib işıq vermir. Aha. Ancaq bütün günü diyan var. Ancaq qalqdır bütün aləmi. Nə istəyir, gəlir onu verəsən. Verməsən əl çəkmir də. Ona görə belə bütün günü belə əsəblər, adamın əsəbləri ilə oynayır. Aha. İndi ona görə bir müraciət. Aha. Aha. Aha, sualınız var mı? Yok, sual yoktu. Hanım, çok sağ olun zenginiz için. Ama dikkatiniz bizde olsun. Anara Hanım cevap vereceği bu dakika. Bu da bir belirte. Biraz önce dediğimiz bir eyni situasiyada kardeş bazı kıskançlığına getirir çıxardı. Sadece valideynine demek istedim ki, ümumiyyətlə, o kiçiyi daha körpədə, belə deyək də. Buna neynəsə? Mesela böyük uşağı nisbətən, yəni təbii ki onu qulluq etmək, bayaq da dediğim kimi, qulluq etməyə yönətsin, hələ körpədə paltarını dəyişsin, onu belə yatızdırsın. Ya, bu bəzi uşaqlar düzdür, agresiv reaksiya verir, eləmirəm, istəmirəm. Bu zaman valideyn, məsələn, çox vaxt valideynlər körpə yatanda böyük uşağa deyirlər ki, sakit dur, qardaşı bazın oyanmasın. Uşaqda nə yaranır? O yatır, amma ona görə mənim üzərimə qışqırırlar ki, sən sakit dur. Yəni onun məsuliyyəti mənim üzərimdə qalır. Əksinə valideynlər bunu onun şəkildə eləsin. Məsələn, qardaş yatıb ki, gedək biz səninlə oyun oynayaq. Avtomatik özünü uşaq dəyərli hiss eləyəcək. Yəni o yatıb, önəmsizdir belə deyək. Ana məndən hər hansı bir oyun oynayır. Yəni bunu bu tərəfə yönəltmək lazım. Uşağa o sevginin bölündüyünü hiss etdirmək biraz düzgün deyil. Əlbəttə ki, o da balandı. Balandı. Bir de ki, Anar Hanım, ümumiyyətlə mən buradan bütün Azərbaycan Respublikasının bütün vətəndaşlarına, bütün ailələrinə deyirəm ki, əzizlərim, bu günləri əzizim əzizdir, tərbiyə ondan da əzizdir. Onun üçün də bu günləri siz öz evladlarınızı məktəbə qoymamışdan qabaq mütləq heç olmasa 6 ay, 1 il, psixoloqla məşğələlər aparılmalıdır. Onlara müxtəlif treninqlər keçirməlidir. Sizin evlatlarınızda korreksiya olunmalıdır. Və onda onlar həyatın bütün enişinə, yoxuşuna, tufanına, qasırğasına tab gətirəcək. Yəni, əgər bunu etməyən valideynlər sonra öz başlarına və dizlərinə döyürlər. Zəngimizi qəbul edək. Alo. Alo, axşamınız xeyir. Bəli, axşamınız xeyir olsun. Mənim bir sualım olacaq. Bir ciddi problemdir bizdə. Mən yoldaşımla ayrılmışam. Aha. Uşağım 4 yaş yarımdır. Aha. Oğlan uşağıdır. Mən uşağı verirəm, yəni əks tərəfə, bu olur ayda bir dəfə, bir neçə gün, 3-4 gün təşkil edir. Uşaq geri qayıdandan sonra tərbiyyəsində çox güclü dəyişikliklər olur. Aha. Yəni, kobud ifadə edəcəm, özür istəyirəm. Mən gələndən sonra onu yonuram, rəndəliyirəm, insan formasına salıram, göndərirəm. Gedir, geri qayıdandan sonra tamam dəyişilir. Yaxşı, yəni, xanım. O dərəcədə ki, mənim üstümə stol atır, qışqırır. Xanım, siz nə üçün ayrılmışsınız bəs? Şəxsi anlaşılmazdı, yəni bir-birimizlə nasibətlərdə yanlışlıq var idi. Bir də yəni başqa problemlər var idi, uşaq bu problemləri görməsin deyə, uşaq bu stresi yaşamasın deyə biz məcbur olduq. Yaxşı, sizə bir söz deyim. Sizin həyat yoldaşınız ailə qurub indi? Xeyr. Qurmayıb. Və neçə evladınız var? Bir. Və ola bilməzmi ki, təzədən bu uşağınızın xatirinə? Çünki mən belə istəyirəm ki, uşaq anı ilə atanın bir yerdə olmasını istəyir. Siz haqlısınız, biz bunu dəfələrlə düşünmüşük. Ən çox da mən düşünmüşəm. Amma əsas problem odur ki, bizim bu yaşadığımız həyatda ən çox stresi zərbəni uşaq alır. Birlikdə olmağımızdan daha çox stres alır. Mən bilirəm, sizə bir söz, sizin həyat yoldaşınız narkomandır. Mən görməmişəm, yalan deyərim, haqqına da girmirəm. Bəs nədir, içkiyə alüdəçidir? Xeyr. Bəs səbəbi nədir, xanım? Uşağın yanında nalayıq sözlər işlətməyi, döyməyi, uşağının düzgün rəftar eləməməyi, məsliyyətsizliyi. Bəs yaxşı, indi ayrılmışsınız, yaxşı, ayrılmışsınız. Bəs indi bax, uşağı istəyir, uşaqla görüşür, düzdür? Uşaqla ən çox istəyən, görüşmək istəyən onun babasıdır, bir də nənəsidir. Aha, başa düşdüm, başa düşdüm. Başqa sualınız var xanıma? Yəni, mən məsləhət almaq istəyirəm ki, mənə bir məsləhət görsünlər ki, mən neyniyim bu yol? Başa düşdüm. Onu geri qaytarandan sonra, 3 gün gelir, qalır, gəlindən sonra mən hansı tədbiri görüm? Yaxşı, ata özü istəyir mi? Ata özü istəyir əsas uşağı görmək. Uşağı görmək istəyən babanın nənədir? Ata yox. Yox, mən onu hiss eləmirəm. Aha, oldu xanım, çox sağ olun, minnətdarıq sizə. Buyurun, ən çox problem, bu uşaq artıq qalıb ortalıqda, gedir atanın yanına,
atanın əvəzində nəni ilə babanın nəvazişini görür. Və gəlir ananın yanı, yəqin ki, onlar da deyirlər ki, günah sənin anandadır, anan imkan vermir. Böyle ona görə də gəlir uşağın üstündə, ananın üstündə hətta stolda qaldırır, hər bir şey. Bax, bu uşağın siz, artıq psixologiyası görür. Həmə, burada bir neçə faktor var. Birincisi, valideynlər hər zaman fikirləşməlidir ki, uşağımın psixi sağlamlığı ümumiyyət hər tərəfli onlardan asılıdır. Bəli. Bu zaman məsələn sizə müraciət etməlidir, böyüklər, yəni böyük mütəxəssislərə müraciət etməlidir ki, biz bu halda nə edəyim? Əlbəttə. Çünki bu arada mütləq mütəxəssislərlə işləmək lazımdır. Şərt ondan getmir ki, uşaq gedir nənəsinin yanına, onlar nəsə doldurur və yaxud nəsə. Aşırı sevgidən də ola bilər. Məsələn, nənə baba həmin anda uşaq çox yaxşı saxlayır. Əl vura vurma, mən gətirim və yaxud da ayağına gətirir. Evə gələndə valideyn nəsə tələb eləyəndə, "Sən məni eləməlisən." Onda həmin zamanda təbii ki, stol da qat vuracaq, əlinin altında olanlar da eyni reaksiya göstərə bilər. Mütləq bu həmin halda ümumiyyətlə mütləq valideyn qarşı tərəfindən danışmalıdır. Ata ilə mütləq danışmalıdır. Yəni bu qarşılıqlı bir anlaşma olmalıdır. Çünki biz burada danışmaq üçün ya gərək orada nənəni, babanı, atanı, ananı hamısını yığaq bir yerə, danışaq, söhbət edək ki, ya bu uşağa bir tərəfindən beləyətdə düzəltmə, korreksiya etmək olmaz. Valideynə nəsə bir məsləhət versə, tutaq ki, bunu eləyəcək. Axı bunu qarşı tərəf eləməyəcək, orası da var. Uşaq yenidən gedəcək nənə baba gilə. Orada da yeni anlaşmazlıq ola bilər. Yəni ki, bunu artıq bu xanım bu şəkildə və yaxud da xanım sizə müraciət eləsin və buna bir yöndən vermək lazımdır ki, uşaqlar əzab əziyyət çəkməsin. Alo deyə telefon bağlantımız var. Zəhirlərimiz həddindən artıq çoxdur. Alo. Alo, salam. Bəli, salam. Bağışlayın, narahat elədir. Xanım, bizi narahat etmirsiniz. Xahiş eləyirəm. Elə söz deməyin. Çünki bugün biz yalnız və yalnız Azərbaycan Respublikasına və Azərbaycan ailələrinə qulluq edirik. Odur ki, ürəklə zəng vurun, bizə sözlərinizi deyin. Buyurun. Çox sağ olun. Allah sağ olun. Olsun. Buyurun, buyurun. Mənim 20 yaşım var. Mən birinci kursda oxuyuram da universitetdə. Məndə elə bir psixoloji vəziyyət var ki, valideynlərim mənə həkimə göstərib hər baxımdan. Yəni beyinlə, nerv, əsəb. Yəni elə bir xəstəlik çıxmayıb məndə. Həkim deyir ki, sağlamsam. Prosta məndə emosionalam, hər şeyə reaksiya verirəm. Həssasam, həssasam. Televizora baxanda, xoşa gəlməz veriliş və yaxud ətrafdakı olan hadisələr, kimsə nəsə belə bir tər hadisə, nəsə də belə xoşa gəlməz olanda tez özümdən, belə də ürəyimə necə deyim? Ürəyimə salırsan? Ürəyimə salıram, hiss eləyirəm hər şeydə belə. Məsələn, yanaki baxsın mənə, ürəyimə salıram. Yaxşı, yaxşı, xanım. Məsəl üçün, televizorda göstərirlər ki, bir adamın nəsə hansısa bir xəstəlikdən əziyyət çəkir. Ay, çox sağ olun. Sən elə bilirsən ki, o adam o xəstəlikdən dünyasını dəyişsin, sən deyil olacaqsan, hə? Həmən, yox, sən axtarıram belli ki, ümid vardır. Bunlara baxıram, adam, əslində, anam qoymur, deyib baxma. Prosta baxıram, nəsə pis təsir eləyir də, anam nədə də qoymur, nəsə hadisələr olanda. Xanım, sizə başa düşdüm sizə, bilirsiniz sizə bir söz deyim. Müxtəlif, insanların bugün öz marağından asılıdır. Yəni, əgər hansısa veriliş, hansısa proqram səni, məsəl üçün, qani etmirsə, ona baxma. Məsəl üçün, amma sizə lazımdır ki, sizin ürəyinizi açan. Bir də qolay səsə deyim. Buyurun, buyurun. Məndə həkimlə... Amma başqa veriliş adı çəkməyin, buyurun. Amma məndə beyin dartılır dişlərim. Bir də çənəmin üstü biraz göytəhər olur, mavi. Yəni, o momentdə mənim buralarım biraz ağ... görük təhər olur, bir də dişlərim dartılır, özümü əllərim buzdur, ayaqlarım buzdur, çox pis vəziyyətə qalıram. Hətta elə olur ki, skoru belə gəlir, zəv eləsinə. Xanım, siz həkimə neuropatoloqa görük edir. Deyir, sadəcə deyir, emosionalsın. Yaxşı, emosionalsın. Yaxşı, psixoloq yanına getmişsiniz. Yox, getməmişəm. Ancaq neuropatoloq var. Bax, indi Anara xanım da deyir ki, sizdə panika atak var. Ola bilər. Yəni, ürək döyüntüləri. Ürək döyüntüləri var sizdə? Çoxdur, çoxdur. Ürək döyünür ancaq psixoloji vəziyyətlərdə. Xoşa gəlməyən bir şey olan kimi tez... Xanım, verin də sualınızı. Xanım, bir şey deyir. Mənə deyirsiniz. Axşamınız xeyir, xanım. Həmin vaxt ümumiyyətlə sizdə ürək döyüntülərini eşidirsinizmi? Səs qulağınıza gəlir mi? Qulağıma gəlir, çıxır elə bir yerindən. Aha, başa düşdüm. Həmin anda əlləriniz tərləyirmi və yaxud da sıxılırsınızmı həmin Xan, və sizə siz belə deyək, mütəxəssisə müraciət etsəz çox yaxşı olar, buna panik ataklar deyək. Mütəxəssisə deyəndə ki, xanım, harada yaşayırsınız?
Harada yaşayırsınız? Biz Bakıda, Buzovna'da. Ay, hani danışığından bildim ki Buzovna tarafındasın. Ay hanım, siz artık görürsünüz danışılır ve bir danışanda bilirsiniz ki bu günleri Azerbaycan vətəndaşları quşu göydə tuturlar. Artık heç kim bugün yalan yerə heç kim heç özünü reklam edə bilməz. Deyir çörəyi ver çörəkçiyə, birini də üstəlik. Artıq sizin bu dərdinizi dediysə, bildiniz ki, sizin dərdinizin dərmanası budur. Və bilindi, sizi yaxından görməlidir və o həmən diaqnoz sizə qoyulmalıdır və ondan sonra sizdə o hansı malicələr getməlidir, onun olunmalıdır. Məxalına ümumiyyət demək istəyirəm ki, bu məsələnin üstünə düşsə daha yaxşı olar. Çünki yaş artdıqca panik atakların dərəcəsi də arta bilər. Yəni, bu həm psixoloji, həm psixiatrik ola bilər. Mütləq şəkildə bunu mütəxəssislə danışın, yəni psixologa mütləq müraciət eləməlidir. Aha, oldu xanım, çox sağ olun zənginiz üçün, minnətdarıq sizə zəng vurduğunuz üçün. İndi siz mənə deyin. Yaxşı, biz evlatlarımızı deməli təriflədik. Bəs cəzasını verdik, daha doğrusu. Bir sözü çox yaxşı şeylər çıxarırız, belə deyək də. Tərifləmə məsələsi də çox önəmlidir bizdə. Valideynlər çox vaxt fikirləşirlər ki, uşaqları tərifləyərik. Burada bir qismi fikirləşir ki, uşağı tərifləmək olmaz. Çünki tərifləyəndə həddini aşar. Niçin? Həmən o valideynlər özləri işlədiyi yerdə, rəhbəri tərəfdən onlara bircə dəlisə çox sağ olun. Bunu 700-ün böyük bir şeydir. Amma inanın bu şeylər var ki, bəzi valideyn tərifləyiniz, amma mütləq şəkildə gerçəklərə toxunmalısınız. Yəni, uşaqları həqiqətən də, əgər olmayan bir şeylərə görə tərifləyəndə, doğrudan da uşaqlar başlayır get-gedə, belə deyək də, lordisə, həddini aşmağa. Ancaq, mütləq şəkildə, məsələn, bugün uşağımız evdə özünü çox yaxşı aparır. Dərslərini eləyib, tutaq ki, valideynin sözünə qulaq asıb, valideyn tərifləyəndə onu vurgulamalıdır. Məsələn, ataya tərifləyir. Atası, oğlum bu günləri dərslərini çox yaxşı elədi, hər hansı bir əşyamı daşıdı, evə bunu elədi, buna görə tərifləmək lazımdır. Tərifləyik. Tərifləmək lazımdır. İndi necə tərifləmək? İndi onu şirikləndirmək də lazımdır nəyəsə. İndi mən sizə deyəcəm, amma zəngimizi gəlib çıxmırsınız mən deyəli. Alo. Alo. Bəli. Axşamınız xeyir, İlham Məlim. Axşamınız xeyir olsun. Anara xanım. İlham Məlim, bizdə belə bir problem yaranıb. Buyurun. Bizim ikinci nəvəmiz olub. Allah saxlasın. Çox sağ olun. Onun 7 ayı vardı. 7 aylıqdır uşaq. Böyüyündə 5 yaşı var. Bilirsiniz, bu uşaq evə gələn bir gündən bizdə problem yarandı belə. Böyük uşaq baxçadan ki gəlir, çığırır, var qüvvəsi ilə çığırır. Evə girəndə maması çox narahat olur, özümüz çox narahat oluruq ki, səbəbi nədir? Bayır gedir obisi nənəsi gilə, normal, o nənəsi heç bir şikayəti yoxdur, normal yeyir, abşeniyası, hər şey normaldır. Fəqət evə ki gəlmir o uşağına, içəri girən kimi başlayır, bir möhkəm çığırır, hər yalvarırıq, yalvarırıq deyəndə bax, qaqaşdı, başa salırıq. Şirəlmə uşağın nə adın deyir, nə qaqaşdı. Belə el diricə deyirsiniz, nə qədər pişim-pişim eləyirsiniz, xeyri yoxdur. Bəli, heç bir xeyri yoxdur. Uşağın bu böyüyün belə əsəbləşməyinə daha çox narahat oluruq. Başa düşdü, xanım. Ufanınız var. Yox, çox sağ olun. Xanım, çox sağ olun, zəng vurduğunuz üçün minnətdarıq. Amma diqqətiniz bizdə olsun, Anar xanım indi cavab verəcək. Buyurun. Hər hansı bir müəssisəyə gedirsə, o avtomatik fikirləşir ki, onlar balacanla evdə qalıb daha əyləncəli şeylər eləyəcəklər. Bax, budur. Və əksi olaraq evə gəlində mütləq şəkildə onun əvəzini çıxırlar. Bu, bir qayda. İkincisi də həmin valideynlər uşaq evə gələndə ona ayağına düşmək lazım deyil. Nə olar, xahiş edəm, sakit dur, nəsə bunu elə, onu elə, ona hər şey Allah ki, tək o sakit dursun, olmaz. Gəlir bizim bu cəza mükafat sisteminə, bu hallarda valideynlər mütləq soyuqqanlı olmalıdır və uşaqları həmin anda, tutaq ki, əgər gəldi və qışqırdısa, sənə saatla desinlər və yaxud da bioloji bir saat olaraq ATV gələnə kimi, hansısa cizgi filminin başlayana kimi, yəni saatı bilməyən uşaqlara təbii ki, hər hansı bir sevdiyi bir şeydən məhrum edəsinlər. Əgər o gələcək evə, tutaq ki, sevimli bir şokoladını mı yedir və yaxud da hər hansı bir cizgi filmə mi baxacaq, o yığışdırılır, baxmır. Niyə? Səbəb sən gəldin, evdə qışqırdın, səs qaldırdın. Müəyyən vaxtı bunu edəsinlər, tətbiq edəsinlər. Bir dəfə, təbii ki, birinci dəfədən uşaq ona qulaq asmayacaq, amma bir, iki, üç artıq uşaq başlayacaq yavaş-yavaş buna qulaq asmağa ki, mən bu addımı atmamalı.
olmalıyım. Niyə? Yani bu artık benim cezamdır. Ancak paralelinde mütfak bayağı dediğimiz kimi de valideynler böyük uşağı da artık sevgilerini başka yönden göstermelidir. Çünkü tekce ceza ile ki ceza verimli bir sakit dursun olmaz. Eyni anda onunla evde teklifte herhangi bir oyunlar oynamalı, kardeşini veya bacısına yönlendirmek lazımdır. Bunlar kompleks şekilde olanda her şey rahat olacak. Bir de tabii ki bizim valideynler bir balaca deyim aslında bu cahitden biraz az mariflənirlər. Bir de ki üzül istedim. Bizimkiler məsəlçin evlatları olmayanda deyir Allah'ım sənə qurban olam, ya Rəbbim, ya Resulallah mənə evlat kəramət edin. Allah ne olar ay Allah, o kadar yalvarır, yalvarır Allah buna bir evlat kəramət edin. Başlayırlar bu uşağı əzizləməyə, əzizləməyə el olur ki bir 3 ildə, 5 ildə sonra biri də olur. Artıq biri oldu, başlayırlar o birisine məhəbbət azalır, keçirlər balacı ilə oynamağa. Böyük də baxır, görür ki axı vaxt olub bunu ilə əzizləyiblər. İndi onu əzizlə. İnanın ki, həddindən artıq bu uşaqlarda o qədər aqressiya yaradır, o qədər kin yaradır. Bu real olan zəylərdir. Alo deyək, alo. Alo. Bəli. Salam, axşamınız xeyir İlhamlarım. Hər vaxtınız xeyir olsun. İlhamlarım, mən uşağa görə zəng eləmişəm. Buyur qardaşım, buyurun. 12 il bundan qabaq ayrılmışıq. Aha. Qanunu ailə qurmuşuq. Aha. Yəni, bəzi səbəblərə görə ailəmiz dağılıb. Bundan qabaq. Uşağımın 12 yaşı var. Aha. Yani uşağımla düzgün tərbiyələmirlər. Uşağımın 12 yaşı var, məktəbə getmir. Necə yəni tərbiyə? Ata siz deyirsiniz? Atası mənim də ayrılmışıq. Aha. Yani ki, uşaqda həm də epilepsiya xəstəliyi var. Uşağın epilepsiya xəstəliyi var. Epilepsiya xəstəliyi var. Neçə yaş var uşağın? 12 yaşı var. Bir dənədir? Bəli, həmin yoldaşımdan bir uşaqdır. Yaxşı, onda siz başqa ailə qurmuşsunuz indi? Bəli, bəli. Yəni, mən uşağımın qayğısına qalıram. Aha. Uşağıma hər şey eləyirəm. Alo. Hə, eşidirik. Uşağıma hər şey eləyirəm. Aha. Ondan sonra, yəni, malibdəsini Bakıda gətirib neçə dəfələrlə elədim. Aha. Yəni, uşaq neuroloji klinikasında. Sonra, bu yanvar ayının 5-i İran Respublikasına apardım. Adları çəkməyin. İndi siz nə istəyirsiniz? Yani benim uşağımı məktəbə getmir. Yani bir de bir tərəfli tərbiyələndirirlər. İndi sizə bir söz deyim. Bəli. Bir tərəfli tərbiyələndirməyində günahkar kimdir? Yani anası ilə nənəsi də. Yani İndi bir dəqiqə mənim qardaşım. Bir dəqiqə. Siz haradan zəng vurursunuz? Mən Binə qəsəbəsindən. Binə qəsəbəsindən. İndi siz mənə deyin görüm. Ayrılmağınızın səbəbi, bax, əgər siz cəsarətli kişisiniz, bax, çox sağ olun, minnətdaram ki, bax, siz zəng vurdunuz, bax, bunu etiraf edirsiniz, bizə etibar edirsiniz. Nədir səbəbi ayrılmağınızın? Nə oldu? Ayrılmağın səbəbi qaynənəm elədi, o da anasının sözünə oturdu, durdu. Aha. Yəni ki, 2 aylıq uşağı anamın üstünə tulladı, 2 ay anam saxladı. Aha. Ondan sonra dövlət verdim hökumətə, məhkəməyə. Məhkəmə əlindən uşaq məhkəmə aldı, verdi anasına. Aha. 7 il uşağı qoymadılar görə, haccan atdım, mən də alimenti vermirdim. Aha. Sonra 2 uşağıma görə, 2 uşağımı görüm, verim. Sonra məhkəmə mən çağırdı, alimenti verdim, bu günə kimdə ödəyirəm, yəni artıqlaması deyil. Yəni, mən uşağımı bax, neçə dəfələrlə malizə eləmişəm deyil. Ay qardaş, ay qardaş, sənə qurban olum. Yəni, uşaq bir tərbiyəli bir şey, uşağın 12 yaşı var, məktəbə getdi. Atam, sənə qurban. Bax, indi sən ikinci dəfə ailə qurmuşsan, evladın var mı? Bəli, 2 dənə uşağım var. Allah saxlasın. Bax, indi sən o 2 evladı nəvaziş göstərirsən. Bəli. Amma o uşağın qalıb bir tərəfli. Yox, ona da nəvaziş göstərirəm də, onu qiymətləndirir. Sən axı necə nəvaziş göstərə bilərsən axı? Çünki sən o uşağı gündüz ola bilər ki, görüşürsən və göndərirsən axşam evinə. Mən uşağı gətmişəm, yanımda da İlham müəllim qalıb, burada 3 ayla qalıb, 4 ayla qalıb. Yəni, mən uşağa heç vaxt deməmişəm, anam pisdir, nənəm pisdir. Deməsən də. Amma onlar uşağı bir tərəfli... Mənim qardaşım, deməsən də. Deməsən də. Axı, bu uşaq bilir ki, bu uşaq 2 ay qaldı atanın yanında, axırı getməlidir ananın yanına. Bu uşaq səni də çox istəyir. Ola bilsin ki, ana tərəfdə bir az əzazildir, ana tərəfdə sənə qarşı döndərirlər. Və sən də, mən heç nə demirəm, heç nə demirəm. Amma düzdür, sənin borcudur. Sən elə deyirsən ki, mən ona malicə edirəm. Bəyəm, sənin o evladın sənə ərzə yazmışdı ki, məni dünyaya gətir. Yox, mən eləsi demirəm, elə anlaşma. Yox, yox, düz eləmirsiniz siz. Siz düz eləmirsiniz. Siz düz eləmirsiniz. Çox sağ olun zəng vurduğunuza görə, minnətdaram sizə. Amma düz eləmirsiniz. Qoy buradan atalar, analar,
Hamısı bilsinler ki, bak zeng vurduğunuza göre çok sağ olun. Bak bu günleri biz açık danışırız. Ben bugün sizi tumarlamıram. Ola bilər sizin hayat yoldaşınızda da günahkardır. Ama bir daha size deyirəm ki, benim aziz atalarım, kardeşlerim, bacılarım, aile quranda dikkatli olun. Qoymayın balalarınız atalı yetim büyüsün. O balalarınız bugün stres yaşayırlar, depresiya yaşayırlar. İnanın ki onu Allah da size bağışlamaz. Çünkü tek gündah sende değil. Sen bayağı çok yaxşı qeyd elədin ki, iki aylığında anamın üstüne attı uşağı. O necə anadır ki, uşağı atasının üstüne atır, qaynanasının üstüne atır. Bəli, sende de günah var. Hayat yoldaşında da günah var. Ama əzab çeken, ortalıkta travma alan sizin evladınızdır. Ona göre de belə olmaz. Mən yine de dizimi koyuram yere. Yalvarıram Azərbaycan xalqına. Deyirəm. Əgər babalarınızı dünyaya gətirirsinizsə, xahiş edirəm, atalı analı böyüdün bunları. Qoymayın heç kimi, gözü yaşlı qalsın. Mənim yanıma gəlirlər, balaca körpədir. O qədər əziyyət çəkirlər, o qədər onlar bugün stresə düşüblər ki, mənim ürəyim ağlayır onlara. Axı bunu siz də duymalısınız. Vaxt gələcək, siz özünüzə necə ata deyəcəksiniz, siz necə ana deyəcəksiniz axı. Bunu bacarın, ayrılırsınızsa ayrılın. İnsan kimi, evladlarınız qoy bir-birinə mehriban olsunlar. Axı hansı uşaq görür ki atası elinden tutup bakçıya aparır, hansı uşaq görür analıdır, atalıdır. Mən danışıram, vallahi özümü gücdən saxlayıram. Ama bu ana, ata necə dözür buna? Danışaq o xanımın sualından ki, yəni ki atasız uşaqları bugün çətindir tərbiyələndirmək. Yəni eyni situasiyada bu zəng edən valideyn də belə də gördüyünüz kimi böyüklərin belə deyək də nəticəsi, problemlərin nəticəsinin cavabını uşaqlar verir. Biz buna imkan verməyək biz. Atasız övlad böyüyəndə necə olur? Əgər valideyn belə deyək də ata rəhmətə gedibsə, mütləq şəkildə o ata obrazını yaxınlardan kimsə əvəz etməlidir. Bu ola bilər biz həmişə ümumiyyətlə konsultasiyalarda valideynlərlə işləyən zaman konsultasiyalarda belə bir situasiya olur ki, biz buna perinos deyirik. Yəni ata obrazını yaxın əmiyə, dayıya və yaxud da babaya bunları köçürdürük. Eyni situasiyanı onlar ata vəzi mütləq olmalıdır. Yəni xüsusən hələ xüsusən də oğlan uşaqları üçün bu çox önəmlidir. Atasız qaldıqları zaman bax valideyn bayaq qeyd elədi ki, məktəbə getmir. Düzdürmü? Yəni bu nəyin nəticəsidir? İsyanın nəticəsidir. Yəni valideynlərinə cavabın nəticəsidir ki, istəmir məktəbə getmir. Eyni zamanda da məsəl epilepsiya xəstəsi bu çox önəmli bir xəstəlikdir belə deyək. Bu mütəmadi davam edən bir xəstəlikdir. Bu gün indi sizə bir söz deyək də. Bu gün məsələn zəngimiz də var, amma ki mən onu deyim ki, bax bugün məsəl üçün atasız uşaqlar, bugün o xanım dedi ki, bugün atasız uşaqları tərbiyələndirmək çətindir. Çünki atasız uşaq mütləq atanın nəvazişini istəyir. Ana nə etsin? Ana məsəl üçün cavan uşaqdır, uşağın 15 yaşı var, 14 yaşı var, gedir internet klublarına. Gedir ora, ana bir üzü qız, bir üzü gəlin, gedir o uşağı oradan necə darsın gəlsin. Ananın gücü çatmır, ata lazımdır bu uşaqları. Bugün bilirsiniz ki, bizim dövrümüz kompüter əsridir, uşaqlar həddindən artıq çox. İnternetdə elə şeylər var ki, inanın ki, mən bu günləri evimdə internet yoxdur. Çünki internetdə elə şeylər var ki, mən özüm baxanda nifrət edirəm. Yəni, mən evladımı necə qoyma o internetə baxsın? Hətta böylər o tərbiyəsizliyi yaradır internetdə. Ancaq ki, bizim evladlarımız baxır bunu. Orada çox yaxşı bir şeydir. Mən də özüm Facebook iştirakçısıyam. Amma mənim Facebook səhifəmi açanda Peyğəmbərin hədisləri, məsəl üçün atalar məsəli, ailələri dağıtmayan, belə bir şey. Mən heç vaxt, necə deyim, o məğzi olmayan söhbətə vermərəm internetə. Yəni, onun üçün də bugün evlatlarımızı saxlamaq çox çətindir. Onun üçün də gərək ailə bir olsun. Qadının arxasında iki nəfəsi olsun. Ailələrimizi dağıtmayaq. Alo deyək. Alo. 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 Bəli. Akşamı seyir. Hər vaxtınız xeyir olsun xanım. İlham bəy, mənim sualım Anara xanıma idi. Buyurun. Mən oğlum 5 yaşına keçib, Baxtiya gedir də. Elə bil ki, bu həm ingilis dili kursuna da gedir. Evdə öyrənir, amma gedəndə müəlliməyə fikrini çatdıra bilmir. Yadından çıxır? Yadından çıxmır, demək istəmir. İfadə eləmir, yoxsa necə? Bəli, bəli. Elə bil ki, özünü... Fikirlərini çatdırmaq istəmir, çatdıra bilmir. Onda demək olar ki, sizin uşağın özünə güvəni yoxdur da. Hə. Özünə güvənmir. Elə bilir ki, dediklərini, öyrəndiklərini desə, səhv deyəcək. Bir də biz baxçıda uşaqlarla ünsiyyət qurmaq istəmir, oynamaq istəmir. Ünsiyyət problemi də var. Sual verir, buyurun. Axşamınız xeyir. Axşamınız xeyir. Xanım, soruşmaq istəyir, mən sizə evladınız təkdirmi? Yox, bir dənə də qardaşı var, 1 yaş 8 aylıqdır. Aha, körpədə. Yaxşı, bəs sizə ümumiyyətlə dərsin danışanda necə ifadə edir özünü? Mənə deyir, yəni atasına deyir, amma
əmki, nənəki, ya müəllimə, kimsə soruşanda demir, demək istəmir. Bilsən də demək istəmir. Aha, bəs belə qısaca deyin də mən, məsələn, bu öyrətmə prosesi sizdə necə gedir, necə öyrədirsiniz şeiri və yaxud yazma bir dərsi? Götürmək qabiliyyəti yaxşıdır. Belə ingilis dili sözlərində çalışıram ya şəkillərlə, ya deyim, başa salım ki, hə, bu rəngdirsə, nəsə göstərəm, bu filan rəngdir. Bunun əsasında çalışıram öyrənsin. Öyrənir də. Amma son bir sual vermək istəyirəm xanım. Ümumiyyətlə bu yalnız xarici dil baxımından belədir, yoxsa Azərbaycan şeirlə və ya nağıllarını da belə bu şəkildə deyir? Yox, taxtada verilən şeyləri öyrənir, sərbəst deyir, amma yenə də yavaş deyir, müəlliməsinə də deyir ki, bildiyini yavaş deyir. Özünə elə bir şey inanmır da, möhkəm içini çatdırmaq istəyir. Bəs uşaqlarla, yəni yaşlıları ilə oyun oynayanda necə oynayır, qıraqdan müşahidə eləmişsinizmi? Bilsiniz, öz yaşlılarla baxsa da müəlliməsi deyir ki, tam ünsiyyət qurmur. Çalışır ki, tək hər şey onun olsun, tək oynasın. Amma əmrisinin uşaqları ilə gələndə yaxşı, evdə oynasın, belə də əlaqə yaxşı. Bəs uduzanda ümumiyyətlə ağlayır və yaxud uduzanda oynamaq istəmir, belə şeylər olurmu? Hə, olur. Anladım. Oldu xanım, çox sağ olun zənginiz üçün, indi Anar xanım cavab verəcək sizə. Aha, bu sizin vurguladığınız kimi ümumiyyətlə uşaqlarda özgüvən əksiliyinin işarətidir. Yəni, özgüvən əksiyi olan uşaqlar sosial münasibətə girməkdə çox çətinlik çəkər. Məsələn, Lor bir misal deyim, verdi, siz dediniz ki, valideynlər başa düşdü. Hər hansı bir oyun oynayırıq, tutaq kim evdə, ana, ata, qardaş, bacı. Anar xanım, üzr istəyirəm, bu Loru deyil. Bu, xalqın öz dilindədir. İnsanlar başa düşdü. Çox vaxtı buna gəlir, məsələn, psixologlar oturur, başlayırlar, elə elmi cümlələrdə, elə bir ki, psixologiya dərsində otururlar, mühazirə söyləyirlər. Burada elin dilindən danışırlar. 10 milyon Azərbaycan xalqı baxır, elə başqa ölkələri demir. Yəni, başa düşülən dildə deməkdir. Məsələn, otururlar ata, ana, nənə, baba, hamısı oyun oynayır. Təbii ki, uşaq da. Məsələn, oyunda ata odur. Uşaq başlayır həmin anda, istəmək yox, mən udmuşam. Bu zaman valideyn deyir ki, hə, yaxşı oldu, sən udmusan. Hər dəfə buna uşağa belə güzəşlər gedir. Uşaq gəlir baxcaya, eyni oyunu oynayır. Bu dəfə özü yox, məsələn, əli udur. Gözdür ki, həmin anda desinlər ki, yox, sən udun. Avtomatik bu reaksiyanı görməyəndə uşaq başlayır ya ağlamağa, qışqırmağa. Həmin anda uşaqlar buna cavab göstərəndə get-gedə uşaq da uzaqlaşır. Yəni, dostları ilə münasibətdən çəkilir. Çünki niyə fikirləşir ki, evdə necə oldu? Həmişə mən uduram, gəlirəm baxçada, mən udumuram. Bu zaman sosial münasibətlərdən qaçır. Bu oyundan qaçdığı kimi də get-gedə şeirdə deməyəcək, nağılda danışmayacaq. Bunu mütləq ailədə lazımdır korreksiya etmək. Uşağa real öyrətmək lazımdır. Çox gözəl. Anar xanım, mən söz verirəm. Mənim bundan sonra 10 dənə də uşağım olsa, mütləq sizin yanınıza psixoloji məsləhəti gətirir. Böyüklər özümündür ki, balacalar sizindir. Alo, bölgəmizdən zəngimiz var. Alo, deyək, alo. İlham bəyəm, salam. Salam. Mən Qəbələdən zəng edirəm sizə. Heç olsun, bütün Qəbələlərə buradan salam deyirik. Sağ olun, sizə də salamlar. Buyurun. Mənim 50 yaşım var, mənə bir məsləhət. Buyurun. Bir o evladım var da, institut tələbəsidir. Nədir? İnstitut tələbəsi, tələbədir. Bir oğlunuz var, bəli. İnstitut tələbəsidir. Bəli, bəli. Neçəci kursda oxuyur? İkinci kursda. Maşallah, Allah saxlasın, tez evlənmişsiniz deyəsən. Gec evlənmişim. Niyə yox, neçə yaşında evlənmişsiniz? 28 yaşında. 28, maşallah, bütün. Mənim 45 yaşım var, o qızımın 2 yaşı var. Allah saxlasın. Gec evlənmişsiniz, sağ ol. Hə, buyurun, buyurun. Mən Azərbaycandayım da, bu dəqiqə hal-hazırda burada. İş tapa bilmirəm. Mən oğlum da pullu da iş düşüb də, pul ödəyirəm, 2500 manat. Sizə psixoloji dəstək lazımdır da? Bəli, bəli. Psixoloji. Mən rastiyyə geyib gələn adamam. Yoldaşımı aparıb, orada pul qazana bilmirəm. Yoldaşımı da burada başa salamıram ki, sən deyən burada mən gedim uşaq oxudaqsa, 5-7 il oxumalıdır da bunu. Oxuyana kimi ananın yanında, atanın yanında qal, deyən ki, mənim atamanam rəhmətə geyib, öz atasından. Allah rəhmət etsin. İndi siz oğlunuzu, bax, qulaq asın. İndi deyir, elə insanlar var ki, hər yerdə məsəl üçün olur. Bütün dünya bugün qapıları açıldı, sərhətimiz açıldı. Hərə gedir, harada istəyir pul qazanır, burada da, orada da, hər yerdə. Yəni, Allah ruzunu harada verirsə, orada qazanırsa. Yaxşı, siz gedirsiniz, Rusiyada çörək qazanırsınız. Mən yoldaşımı başa sala bilmirəm ki, bu uşaq oxuyunca mənə imkan verir, mən gedib pul qazanımla oxudum. Yaxşı, yoldaşınız sizin də bıraxmır ora. Yox, sizin məsləhətiniz. Mənim məsləhətim, yəqin yoldaşınız sizə nəsə bilir ki, bıraxmır da. Yox, heç nə bilir. Yəqin özünüzü doğrultmamışsınız. Yox, gedib gəlirəm mən, pasiyandım, ildim. Bilirəm, gedib gəlirsiniz, Allah bilə necə gedib gəlirsiniz, gedib gəlməyən... Yox, mən... Uşağı oxutmaq səbəbi ilə mən başqa... İndi biz neyiniyək? Yoldaşınıza burada müraciət edək ki, sizi bıraqsın Rusiyaya. Gəlsin yalnız. Hə? Mən demək ki, nəsə bir... Diyan deyəsiz, mən çıxış yolu. Çıxış yolu? Hə. Yoldaşınız sizi çox sevir də yəqin ki. Hə.
Ben de sevirim onu. Sen yalan danışma. İyi sözüm. Size bir söz diyeyim. Demek öz sevginiz aile kurmuşsunuz. Bu vaxtı valideyn altında sevdiğiniz yanında herhalde sevdiğiniz mi olur? Nikolay'dan kalmamışsınız. Evet, Nikolay'da evlenmişler biz niye? Yani aileden hürmetiniz var birbirinize. Evet, evet var. İndi yoldaşınız da deyir ki, ama sizin yoldaşınız çok düzgün deyir ki, sizin ikinci kursda okuyan oğlan uşağında mütləq ata nəzarəti lazımdır. Ama yoldaşınız onu da bilsin ki, sizin çörəyiniz oradan çıxır. Siz ora getməklə bir əliniz burada olmalıdır. Mən telefona mənə deyirsiniz, bu eşitmir. Xayişirim, efirlə deyin də onu. Efirdə deyirəm, deyil mi? Harada deyirəm? Hanı yoldaşınız? Mən kodunu televizyonu almayacağım, televizyonu böyle sizə qulaq atıram. Yaxşı, verin də telefonu, dəstəyə qoy yoldaşınız danışsın da. Bəlkə yoldaşınızın sizə qarşı bir şikayəti var, qoy deyirsən də, niyə görə bıraxmır? Alo. Gel telefona gəlməyin, xayişirəm, efirlə deyin də onu, xayişirəm sizə. Mən nə deyim axı yoldaşınıza? Efirlə, onda televizorun səsini biraz qaldırın, qoy eşitsin. Qaldırın televizorun səsini. Hə, başlayın. Aha. Buyurun. Aha. Mən əgər, mən inanıram ki, siz özünüz Rusiyaya gedəndə ildə neçə dəfə gəlirsiniz evə? Siz özünüz. Gəldiyim üçün 7 ayda hələ gedə bilmirəm. 7 ayda gəlmişsiniz. Bə. Yaxşı, ildə neçə dəfə gəlirsiniz? İldə bir dəfə gələ bilərəm, bir ay mən gələ bilərəm də, məsələn, bu qədər. Aysa, yəni ki, oradan sizi Allah bilə güclə gətiriblər, indi də gedə bilmirsiniz. Güclə yox, atam rəhmətə gedir. Aysa, o da, yəni atanız rəhmətə getməsəydi, hələ gəlməyəcək. Güclə yox, hələ belə ölməmişdən qabağa gəlmişəm, mərtiblər xəstələr gəlmişəm. Bir xəstəliyinə gəlmişsiniz, bir də dünyasını dəyişəndə gəlmişsiniz. Allah rəhmət eləsin. Mən sizə heç nə deyə bilmərəm. Sizin ailə məsələnizdir. Mən nə deyim? Yəqin ki, yoldaşınız sizdə bilir ki, nəsə. Amma yoldaşınız özü də bilsin ki, bu günləri kişilərimizin bəziləri çox yerdə çörək qazanırlar. Hələ bilirlər ki, kefə gedirlər. Valla, çox vaxtda əzabla, əziyyətlə balalarınız üçün ruhu bəzək qazanırlar. Valla, zulumdur da çörək qazanmaq. Bəli, amma onu da deyərəm ki, bu günləri o boyda oğlu olan kişilərimizin həmişə diqqəti evladlarınızın üstündə olar. Ola bilər çörək qazanasan, burada evladının tərbiyəsi körlanır. Bax, bu da var. İndi oturun, ər-arvad ikiniz. Qoyun qabağınıza qəbələnin qozundan, fındığından. Qəşək. Və ondan sonra gözəl o, necə deyim, o şirniyyatından. Oturun, danışın, söhbətləşin, ikiniz razılığa gəlin. Mən sizə heç nə deyə bilmərəm. Amma yalnız və yalnız ikiniz bunu, evladlarınızın tərbiyəsi puldan da hər şeydən üstündür. Çox sağ olun zənginəcə görə. Minnətdarıq sizə. Sağ olun. Elnara xanım. Elnara kimdir? Deməli, Anara xanım. Deməli, biz bəzən olur ki, uşaqlara deyirlər ki, bax, mənim balam, sən əgər dərsini yaxşı oxusan, sənə pul verəcəm. Bu da var. Bu artıq uşağı deyirlər ki, rüşvətə alışdırır. Amma bu nə mənada doğrudur, nə mənada düzgündür. Elə vaxt olur ki, xeyri çox olur. Əgər uşaqları ümumiyyətlə hər hansı bir qiymətinə görə pul verirlərsə, məsələn, gündə neçə dənə 5 aldın, o qədər sənə pul, bu biraz rüşvətə oxşu, yəni rüşvət xarakterli öyrədirlər uşaqları. Bunu rüşvətə çevirməmək üçün nə eləmək lazımdır? Uşağa hər hansı bir kassa tutmaq lazım. Bu çox önəmlidir. Çox önəmlidir. Çünki uşaqlarda bir çox gələcəkdə xüsusiyyətləri təməlini bu qoyur. Ancaq o kassanı tutanda qabaqcadan uşağa demək lazımdır. Məsələn, biz bunu tuturuq ona görə ki, 15 gündən sonra sən hər hansı bir rəfiqəvin, nə bilim, qardaşın, bacın adı günü olacaq, sən öz pulunla ona nəsə almasın. Hansısa bir dostunun. Mütləq şəkildə. Və uşaq gedir bu oyuncağı ona kiməsə alanda və ona təqdim eləyəndə artıq onun öz güvəni qalxır ki, mən yığdığım pulla kiməsə nəsə aldım. Bəs özünə hədiyə almaq olar da? Təbii ki, olar mənim və yaxud da məsələn, gəl bunu yığaq, sənə nəsə bir şey alaq, təbii ki, əgər çatmasa, üstün biz düzəldərik. Uşağın burada get-gedə öz güvəni qalxır, yəni mən elədim bu şeyi. Mütəmadi də vermək düzgün deyil, hər bir şey gələ. Məsələn, əgər valideynlər daha da artırmaq istəyirsə motivasiyanı, məsələn, həftə ərzində hesablasınlar. Həftə ərzində 5 dənə 5 alsan, sənə bu qədər verəcək. Yəni, bu artıq rüşvətdən biraz çıxır. Başa düşdü, zəngimiz var, zəngimizi qoşaq, zənglərimiz həddindən artıq çoxdur, amma bacardığımız qədər veriliş qutarınca sizi efirə bağlayacaq inşallah. Alo. Alo, salam. Salam. İlham mənim sizə qonaqlığınıza salamlayıram. Çox sağ olun, minnətdarıq sizə. Buyurun. Müraciətim belə ayrıcırdı. Bütün valideynlərdən gəlirmiş uşaqları. Nasıl mən valideyim sizdən gələmişdim. Buyurun. Mən soruşmaq istəyirəm ki, bu anam axşam evdə təşkil alır və mənə deyir ki, qorxuram, nə bilim, bir qapı döyülür. Yəni, evdə olanda da mənə deyir ki, qapı döyülür, görəm ki, qapı döyülmür. Narahat oluram.
Ben olur eve geç gəlirəm. Necə? Ananızın neçə yaşı var? 50. 50 yaşı var. Ananın yəni ki yaşı bilinmir. Ana anadır. Və ola bilər ki sizin atanız var? Bəli, var. Atanızla ananızın münasibəti necə olub? Əladır, heç bir problem yox. Ananız biraz ərköyün olub ümumiyyətlə. Nazlı xanım olub, öz ərinə belə necə deyim sənə, öz dediyin yerdən olub? Xeyr, xeyr. Bəs nə, hə, nə ilə bağlıdır bu? Sizcə ailənizdə nə baş verib ki bu sonradan olub bu şeylər? Dostu atam qardaşımla qalır. Evə az hərdən gəlir. Hər həftə gəlir, gedir belə. Əsas anamla mən qalıram. Axşamlar nəsə axır vaxt hər dəfə deyir ki. Bəs nə üçün atanız qardaşınızla qalır, ananızla siz? Prosto mən subayam, indi ev mənimdir, anam mənlə qalır, hərdən orada qalır, belə gedib gəlirib. Axı, bu düzgün deyil axı. Ya, indi mənim o yaşım deyil, mənim 23 yaşım var, mənim gəlsinlər, yanımda qalır. Bu tək qapı döyülməklə. Yox, yox, bu tək qapı döyülməklə. İndi sizin atanız harada yaşayır? Sultəpədə qalır. Bəs siz harada yaşayırsınız? Mən Əhmədlidə. Əhmədlidə. Sultəpə ilə Əhmədlinin arası nə qədərdir ki? Olmazmı ki, ailə bir yerə yığılsın? Ata da, ana da bir yerdə olsun? Yox. O, qardaşımdan qalır, anam da mənlə qalır. Xeyr. Sən zəyin vurmursan, çox sağ ol ki, bax, bunu zəyin vurmursan. Nəsə, siz bunu açıqlamırsınız. Atanızla ananızın problemi nədədir? Yox, valla, heç bir problem yoxdur. Özü də cavan adamdırlar da, 50 yaş ananızın varsa, olsun ki, yaxın 55 də, 54 də, nə bilim, 60 də atanızın olsun. Aha. Hə, bunların nə problemi ola bilər? Yox, heç bir problem yoxdur. Prosto o qardaşımla qalır, anam da mənlə qalır. Sual verin, ana xanım. Axşamınız xeyir. Bu təkcə ananızda ancaq qapı döyməklə mi narahatçılıq olur, yoxsa başqa bir şeylər də var? Başqa şeylər var? Yox, yalnız elədir. Qapı döyüldüyünü sanır, ona elə gəlir, eləmi? Mən də deyirəm ki, yəqin qonşun qapı döyüldür, bizim qapı döyüldür, bizim qapı döyüldür. Sizin adınız nədir? Mənim adım Tural. Tural, mənim qardaşım. Bax, ananız yanınızdadır. Olarmı ananız özü dəstəyə götürsün, olar? Nədir ki burada, burada nə var ki? Onun üzün görmürlər, bir şey eləmirlər, danışırıq, söhbət edirik. Olar? Utanır, deyə danışamayacaq. Bilirsiniz nədən qaynaq? Oğlan özü gec mi gəlir evə? Siz nə vaxt gəlirsiniz evə? Nədən olur gec gəlirəm? Birdən yox, elə çox vaxtı gec gəlirsiniz. Biz valideynlərdə bir şeylə təbii ki, olur. Belə bir şey, həm ata başqa bir yerdədir, həm başqa oğlu. Bu oğlu özü də belə deyə, gəncliyə özü də tövdə olur. Yəni, evdə yalnız qalan, xüsusən mənim yaşdan sonra qadınlarda bu cür narahatçılıqlar çox olur. Elə 50 yaşında bu günləri elə vaxt olur ki, bu xanımın özünün klimas keçirən vaxtıdır. Və bunları da narahatçılıq yaranır. Qulaqlarında küy əmələ gəlir, səs əmələ gəlir. Və elə bilirlər ki, kimsə qapını döydü, elə bilirlər ki, kimsə oradan getdi, buradan getdi. Onlar da o evdə olan vaxtı öz daxilləri ilə çox danışmaqdan əmələ gəlir. Xüsusən də evlatlar çöldə olanda, evlatlar çöldə olanda analar həssas olur. Ola bilsin ki, bu Tural, siz nə işlə məşğulsunuz özünüz? Mən internet məşğulam, internet provider işləm. Gəlib görürsünüz, ananız yatıb? Yox, yatmaz. Yox, yatmır, mənə gözləyir. Gözləyir, hə? Gecələr yatmır, mənə gözləyir, amma ki. Mənim Allah ölənəzi rəhmət edəsin, nənəm həmişə deyərdi ki, bala, özün kimi evlat çıxsın qarşına. Ona görə də ananda olan bu problem budur, səndən qorxudur. Yəni ki, sən evə girməmiş, o rahat ola bilmir. Ola bilsin ki, qorxur ki, nəsə baş verə bilər, nəsə hadisə baş verə bilər. Ümumiyyətlə, analara qurban olum, analar hamısı müqəddəsdir. Tural, əlaqə saxlayarsınız, bunun çarəsi var və Allahın köməklə köməkliyi oluna bilər. Bu günləri ananızda olduqca elə bir yaş devridir ki, bunlar ola bilər. Əsəblə, daxili aləminin baş verə bilər, amma bu aradan qaldırılası problemdir, narahat olmayın. Çox sağ olun, zənginizə görə. Zəngimiz var, həddindən artıq zənglərimiz çoxdur. Deyəsən, Anadan xanım, sizə görə çox zənglər gəlir, maşallah. Amma həmişə var belə zənglərimiz olduqca, amma bugün olduqca kişilər də zəng vurur. Bax, burada bilinir ki, xanım olmağı daha yaxşıdır. Alo. Alo. Telefon bağlantısı bu dəqiqə alınacaq. Anadan xanım, sizə bir söz deyim. Bax, ümumiyyətlə, ataların oğlan və qız uşaqlarının
psixikasının inkişafında nə kimi təsir olur? Hı-hı. Ataların. Ataların. Bəli. Bu çox önəmli bir mövzudur. Ümumiyyətlə ataların xüsusən oğlan uşaqlar üçün çox önəmlidir. Oğlan uşaqlarında ümumiyyətlə 3 yaşından sonra biz bayaq qeyd etdik şəxsiyyət formalaşır. Bu zaman qızlarda qadınlıq egosu, oğlanlarda kişi egosunun təməli qoyulur. Yəni artıq xarakter dəyişir. Qızlar nisbətən analarına yönümlü, oğlanlar atalarına yönümlü. Yəni onların davranışını götürürlər. Bu yaş dönəmində əgər atalar oğlanlarla, yəni oğlan uşaqlarına kontaktı az olarsa və oğlan avtomatik necə olur? Gedir ana xarakterini götürmək, yəni qadın xarakterini götürməyə başlayır. Və bir müddətdən sonra atada uşağında xoşa gəlməyən hallar olacaq. Məsələn, deyir, mənim oğlum kişi kimi deyil, oynamır, qaçır, gizlənir və yaxud da başqasının oğlu tutaq, nəsə yəni sözü dikdir, mənimki demir. Bunu əslində uşaqda günahlandırma olmaz. Bu, atalıq egosunun zəifliyindən irəli gələn bir xarakterdir. Bu, öz yerində. Qızlar isə gəldikdə, yəni belə bir termin var, edib elektro kompleksi. Onlardan deyim, edib kompleksi belə deyək də, bunların əksikliyi uşaqlarda gələcəkdə çox böyük problemlərə gətirib çıxardır. Elektro kompleksi qızlarda olur. Yəni, məsələn, siz dediyiniz kimi el dilində desək, elektro kompleksi zəif olanda qızın belə deyək də, ata sevgisindən biraz zəif olduğu zaman qızda bu kompleksdə yarımçıqlıq qalır, natamamlıq. Və gələcəkdəki problem nədir? Qız uşaqları, xüsusən bizim mentalitetdə bu biraz belə deyək də, önəmlidir. Daha çox oğlanlarla münasibətlərdə daha çox münasibət qurmaq istəyirlər və bu kör-körönə olur. Məsələn, atalarımız təbii ki, istəmirlər qızları bu cür münasibətlərə qatsın və yaxud da elə qadınla münasibət quracaq ki, yəni bu nəticə xoşa gəlməz olacaq. Oğlanlarda isə tamam əksidir. Bu kompleks yarımçıq qaldığı zaman hər hansı bir xarakterdəki qızla münasibət qura bilərlər. Bu, gələcək üçün narahat vericidir. Xüsusən yeniyetməyə dövrü üçün. Məsələn, qızlarımız daha çox başlayacaq oğlanlara özünü belə deyək də, sevdirmək üçün geyimləri, makyajları, saç düzümləri həddini aşacaq. Buna görə valideynlərlə münaqişəyə girəcəklər təbii ki, yeniyetməyə dövründə. Valideynlər səbəb axtaracaq, niyə belə oldu. Bax, bir, əgər vaxtımız varsa bir konsultasiya sizə qeyd etmək istəyirəm. Telefon zəngimiz var, telefon zəngimiz. Alo deyək, ondan sonra telefon zəngimiz. Bəli, bəli, bəli. Alo, salam, axşamınız. Salam, hər vaxtınız xeyir olsun. Sizi narahat edirik. Buyurun, xanım. Mənim qızımla bağlı zəng eləmişəm sizə. Buyurun, buyurun. 15 yaşı var qızım. Bu uşaq heç nə yemir, içmir. Ne için? Ne vaxtdan da yemir? May ayından. May ayından. Neyle evde pişen yemek yemir. Bilmirəm, nə deyiblərsə uşaqlar ona sinifdə, məktəbdə. Yox, açıq deyin. Nədən sonra açıq deyin, nə olub ki? Deyin ki, biz də dəqiq bilək. İndi çünki... onu mən bilmirəm də, məktəbdə nə olubsa uşaqların arasında. Aha. İndi öyle o vaxtdan sonra bu uşaq evdə nə yemək yemir, nə çörək yemir. Belə də evdə pişən yeməklərin heç birinin dadına baxmır, deyir, ürəyim bulanır. Yaxşı, sizin evladınıza hər hansı bir qüsur var mı dilində? Yox, yox, heç nə, heç nə. Kilosu necədir? Bəs, kilosu görüş necədir, xanım? Kilosu normal idi. İndi olub 40, nə qədər olub? Normal qız idi qəşəng. İndi tamam uzu arıqlayıb qız oxur. Nətə deyim, belə sümüklər çıxıb sələ. Buyurun, sual verin. Axşamınız xeyir, xanım. Bir şey demək istəyirəm. Ümumiyyətlə, qızınızla münasibətiniz necədir? Yaxşıdır. Prosta ki, uşaq uzu axır vaxtda belə pis oldu. Bir söz deyirsən, adama elə cavab verir ki. Aha, başa düşdüm. Yəni, münasibətləriniz, məsələn, yaxşı deyirsiniz. Yəni, məsələn, bu nə səviyyədədir? Məktəbdə olan şeylər gəlirsə danışırmı? Və yaxud da nəsə bir şey mövzunu müzakirə edirmi sizdən? Yox, yox, başı-başı o qız əvvəldən elə bir ki, özünə qapanmış kimidir uşaq. Hər şeyə gəlib danışmaq. Evdə oturur elə bilsən ki, evdə bu adam yoxdur. Bax belə. Aha, bəs evdə sizdə neçə uşaq var? 3 uşaq. Böyüdür mü bu qızınız yoxsa? Bu qız ən böyüyü budur, hə. Atası ilə münasibət necədir? Yaxşı, yaxşı, normal, hər şey yaxşıdır. Ata cəza qoymur ki, hər hansı bir şeylə? Ata da danışır, yox, elə yox. Prosta hisslənirəm, özüm danışıram da. Bütün hamı da, qohum, məqrib, nənəsi, babası, bibisi, xal, hamı danışır, danlayır. Ay, bala, yemək yiyir, çörək yiyir. Xətə bu çörək yemirsən, çörək yiyir. Yemək, evdə pişən yemək yiyir. Xanım, sizin uşağınızın psixologiyasında bir balaca pozuntu var. O da ki, düzələr şeydir, narahat olmayın. Çünki siz ona dedikcə o yeməyəcək. Belə bir şey var, İlham əlim. Bəli, sualınız var xanıma. Xanım, çox sağ olun, zəyin vurduğunuza görə. Amma diqqətiniz bizdə olsun, indi Anana xanım cavab verəcək. Belə bir problem var, hər şey bir qıraq. Yox, yeniyetmək dövründə bir çox psixoloji problemlər özünü göstərir. Bunlardan da biri anoreksiya, bulimiya, yəni yemək xəstəliyi ilaxəsində. Yəni, bu cür problemlərin yemirlər və yaxud da yeyir və yaxud da onu gedib qaytara da bilirlər. Bu, artıq bir mütləq şəkildə psixiatrik bir narahatsızlıqdır. Valideynə buna görə mütləq üzərinə düşmək lazım. Niyə xüsusən yeniyetmək dövründə? Bu dövrdə uşaqlar, yəni gənclər yeniyetmək çox həssas olur. Yəni, hər hansı bir kilosuna belə edilən bir qüsur ki, sən kilo olsan, onu artıq belə deyək də, ürəyinə salacaq, mütləq onu çarə yolları axtaracaq ki, bu kilodan necə qurtulur. Psixoloji sarsıntı keçirir onu.
Və bu zaman həmin yeni yetmələr daha çox meyillənəcək mənfi yollara. Hətta böyük adamlarda olur, onlar qalır uşaqlarda. Bəli, uşaq bir də xanım qeyd elədi ki, mən burada xanıma yəni hər şeydən əlavə istəyirəm, bildirim ki, deyir ki, nənə, baba, bibi həmin üstünə düşüb, qətiyyən bunu etmək olmaz. Yəni ailə uşağın üzərinə heç vaxt düşməməlidir ki, sən eləmə, eləmə, eləmə. Bu zəhərdə o tərsinə eləyəcək. Ana ilə münasibətdə də görünür ki, kontakt yaxşı deyil. Çünki ana ilə qızlarda ümumiyyət çalışmaq lazımdır, münasibətlər normal olsun. Rəfiqə olmalıdır, ana olmaq lazımdır ki, bu problemləri uşaq gəlib səbəbini. Üzr istəyirəm, oğul atı ilə dost olmalıdır, qız da anı ilə rəfiqə olmalıdır ki, bunlar kənardan gedib heç kimlə məsləhətləşməsinlər. Çünki yeganə, mən həmişə deyirəm, yeganə ata-anadır ki, öz evlatlarına çox doğru və düzgün, əvəzsiz yol göstərir. Və onun, necə deyim, axırını da gözləmir ki, bu evladım nə vaxtsa mənə təşəkkür edəcək. Çünki ən düzgün. Bu ataları dediniz, məsələn, atalar çox vaxt uşaqlarda güvən yaratmır və sonradan şikayətlənirlər ki, məsələn, mənim oğlum getdi ki, məsələn, qoşuldu və yaxud nəsə elədi. Bu nədən qaynaqlanır? Ata ilə oğul arasındakı münasibət, kontakt normal deyil və oğlanda atalıq obrazını tamamlamaq üçün o mütləq gedib özündən böyüklərlə dostluq eləyəcək, mütləq şəkildə. Və biz heç vaxt garantiya verə bilmərik ki, mənim oğlum gedəcək özündən böyüklə yaxşı bir xarakterli insanla dostluq olacaq. Bu dəqiqə özü də bilirsiniz, nə qədər müraciətlər olunur ki, qoşuldu kiməsə getdi, siqaret çəkdi, içki içdi. Və bu nəyə bağlıdır? Hamanın günü də evlatlarınızın tərbiyəsində müğayət olur. Sonradan uşaq, məsəl üçün, bir də görürsən, evdə uşaq nəsə eləyir, ana gözləyir ki, ata gəlsin, atası. Bax, uşağına tərbiyə ver, qışqır uşağının üstünə. Bir də görürsən, ata qışqırdı və yaxud da bir dənə də sillə çəkdi uşağa, elə bilir ki, bundan tərbiyə verdi. Ona tərbiyə vermək olmaz. Hər bir uşağa deməlisən, sən ağıllısan, sən bunu bacarırsan və sən bunu bilirsən və bilə-bilə edirsən. Düzdürmü? Uşağa heç vaxt axmaq, başarıqsız, qanmaz demək olmaz. Bir də ki, bu güvən duyğusu ümumiyyət çox önəmlidir. Bəli. Əgər məsələn, bu dəqiqə siz öz övladınız hər hansı bir problem yaşayıbsa, onu oturub bir yerdə müzakirə edirsə və öz güvəni ata necə verməlidir? Tutaq ki, adi bir misal, evinizə hər hansı bir əşya alınacaq. Mütləq şəkildə bunu uşağınızla məsləhət alın. Sanki o buna bu qərar verilmiş kimi. Və uşaqlar belə-belə güvən yarandıqca, sizin oğlunuz sabahları başqa bir yerə gedəndə, ona xoşagəlməz bir şey təklif edəndə, atasına qarşı günahkarlıq hissi yaranacaq və buna addım atmayacaq. Əsas odur ki, Əlbəttə, inam və güvən konformalaşır. İnam oldusa güvən də olacaq, güvən oldusa inam da olacaq. Bunlar bir-birindən qarşılıqlıdır. Onun üçün də zəngimizi qəbul edək, zənglərimiz həddindən artıq çoxdur. Ana xanım olduqca. Alo. Alo, salam canım. Salam, salam, hər vaxtınız xeyir olsun. Mən sizə qızım üçün narahat edirəm. Biraz özünüzə güvənin, inanın. Biraz qəşək səsinizi qaldırın, qəşək-qəşək sözünüzü deyin ki, bizə cavab verək. Buyurun. Axşam xeyir olsun, mən sizə qızım üçün narahat edirəm. Mənim qızımın 5 yaşı var, 6 yaşın içindədir. Biraz problemlərlə doğulmuşdu o uşaq. Uşağın travması olmuşdu? Bəli, bəli, bəli. Tonusu var idi? Bəli, biraz. Bu kirotnoy davleniyası var idi. Hə, travma oldu, bəli, bəli. Beyin daxili təzyiq, bəli. Bəli, bəli. Bu uşaq yaddaşı zəifdir. Sayıları öyrənir. 5 dəqiqədən sonra yadından çıxır, yazmağı öyrədirəm yadından çıxır, şeir öyrədirəm yadından çıxır. Yəni, həmən anda deyir və ondan sonra elə bir kompüterin yaddaşından pozulur. Bəli, danışığı da yaxşı deyil. Danışığında necə, diksiyasında nə var, problem var? Bəli, yaxşı danışa bilmir. Necə yaşı var? 5 yaş var, 6-ın içində. Yaxşı, sözləri necə deyir, qırıq-qırıq deyir, yoxsa hərfləri yiyir? Hərfləri də yiyir, sözləri də qırır. Necə deyim, özün sözü deyəndə ayağın yerə çırpır? Bəli, hərdən başına da vurur. Başına da vurur, yəni ki, özün ifadə eləyə bilmir, ürəyindəkiləri çatdıra bilmir, düzdürmü? Bəli, bəli. Aha, buyurun, ana xanım, sual verin. Bir də xanıma sual vermək istəyirəm. Ümumiyyətlə, dərs yazdığı zaman bəhanələrlə dururmu masadan? Xeyr, dərs yazdığı zaman durmur masadan. Həmişə həvəsləndirir, nəsə edirəm, yazır, amma sonra deyir ki, yoruldum, qolum ağrıdır, incitmirəm ki, dur biraz, gəl. Durub gəzəndən sonra yenə oturur, yazır, amma 5 dəqiqədən sonra həmin şeylər yadından çıxır. Aha, belə bir də bir şey deyim, məsələn, belə bir misalda tutaq ki, siz kimlənsə söhbət edirsiniz, qızınız kənardadır. O, yəni fikirləşdirsinizsə, o ya hər hansı bir oyun oynayır. Həmin anda sizin dediyiniz sözlərə müdaxilə eləyə bilər, yəni sanki bir qulağı sizdəymiş kimi. Xeyr, xeyr. Elə bir şeylər olmur ki? Xeyr, müdafiə. Yəni, tez bezir də uşağınız. Tez yorulur, ümumiyyətlə. Bəli, tez yorulur. Öz deyilən sözü qavramır. Başa düşdüm. Başa düşdüm, xanım. İndi Anara xanım cavab verəcək, amma xahiş edirik ki, bax, evladlarınızın elə vaxtıdır ki, bu günləri əgər bir sözü qırıq-qırıq deyirsə və
Ve bir de görürsen o dediği sözü öğrendikleri bir anın içinde ele bir kompüterin yaddaşından silinir. Bak evet. Bu anda evlatlarınıza mütlak korreksiye etmek lazımdır. Evlatlarınızla yaxşı mütəxəssislər. Yani bu günleri olabilir ki, elə olur ki, üzür istəyirəm bu sözümə görə. Bir de görürsen ki, nə bilim, hansısa bir yerdən gəlib özün psixolog adlandırır. Ve bunun için de onların hiç uşaqları hazırlamağa qabiliyyəti de yoxdur. Ve onlardan... Mən 6 il o uşağına məşğul oluram. Həkim, o yer həkim qalmayıb gəldirmişəm, düzəlmir. Hanım, sizə həkim yox. Sizə sırf mütəxəssis lazımdır ki, sizin uşağınızla və o uşaqla tam mütəxəssis məşğul olsa 15-16 gün içində siz uşağınızda fərqi görə bilərsiniz. Çünki uşaqla elə rəftar eləmək lazım. Uşaq özündə güvən yaratsın. Uşaq özündə inam yaratsın. Uşaq sizə inansın. Və uşaq gedib öz bildiklərini çatdırsın. Ola bilsin ki, hansısa uşaq da belə bir şeyler var ki, o hərfləri düzgün nəfəs almır, nəfəs borularından istifadə eləmir. Onun üçün də onun diafragmasında nəsə problemlər olur. Artıq biz Bahar xanımın da işinə girişirik. Yəni onun üçün də bunun üçün məşğul olmaq lazımdır, amma sırf mütəxəssisə. Bir də görürsən bizim yanımıza gətirirlər. Məsələn Ana xanım yanına gətirirlər. Elə uşaqlar ki, aparıb 7 ilə 8 ilə bu uşağın başına oyun açandan sonra gətirirlər, amma uşaqları biz yoluna qoyunca dərdən qabıqdan çıxırıq. Bayramda mən ona şeir öyrətdim İlham müəllim. Evdə şeiri yaxşı dedi, amma orada uşaqların içində şeiri deyə bilmədi. Özü də hiss olur. Çünki o, ora çıxan kimi elə bilir ki, ona hamı baxacaq, elə bilir bu çaşacaq, elə bilir səhv deyəcək. Və danışığında problemlər olduğu üçün o özündə qüsurlu hesab edir. Və onun üçün də o mütləq özünə qapanacaq bu uşaq. Özümə qapanıqdır, bəli, o qapanıq olur. Birdən belə aktiv danışır, birdən də sıxı olur. Bir də görsən belə olur, bir də görsən belə olur. Sualınız var sizə? Oldu xanım, çox sağ olun, minnətdarıq sizə gözləyirəm. Amma cavab verəcək Anar xanım sizə, buyurun. Belə bir problem var ki, uşağa, təbii ki, o travma ilə doğulan uşaqlar özü, yəni bunlarda mütləq digər uşaqlara nisbətən geriləmə olur, yəni inkişaflarında. Digər bir problem var ki, valideynə çox vaxt uşaqların bunu qəsdən elədiyini düşünürlər. Tam əksinə, yəni uşaqda olmur. Ümumiyyətlə, bax, diqqət əksikliyi olan uşaqlarda ki, hansı ki, diqqətini əslində ora cəmləyə bilmir, söhbət onun yaddaşından getmir. Yaddaş çox normaldır. Sadəcə olaraq, onların diqqətini cəmləmə müddəti qısa müddətdir. Yəni, bizdə də olur uşaqlar. Məsələn, gəldiyi anda biz sayırıq, uşaq hər hansı bir oyuna cəmi 3-4 saniyə diqqətini cəmləyə bilir. Konsultasiyalardan sonra görürük, artıq bu 5, 6, 10, 20 dəqiqəyə qədər düşür. Artıq uşaq, yəni yaddaş problemi deyil, diqqətini oraya cəmləmə problemidir. Yəni bu problem düzələndən sonra zəngimizi, vaxtımız da azdır, reklamlarımıza da ayrılarım və zəngimizi qəbul edəcək zəngləri həddindən artıq çoxdur. Rejissorumuz deyir ki, zənglər olduqca çoxdur, amma neyini ki, zənglərimizi qəbul eləməliyik. Alo. Alo. Bəli. Salam, mələkim. Əleyküm, salam. Bax, belə səslə danışanda daha da rahat oluruq biz. Alo. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Mənim sualım sizədir. Buyurun. Psixoloqa. Mənim nəvəmin 5 yaşı var, oğlan uşağıdır. Bu belə uşaq dayanmır da bir an bir dəqiqə. Evdə çıxır başımıza, başımızı yolur, üzümüzə şillə vurur, oturduğumuz yeri, əlimizdə çaşqı olur, alır əlimizdə. Biz çölə aparırıq, belə başımızı oynatırıq, rəqsə aparıram, girmir rəqsə də. Ümumiyyətlə, başımıza çox, belə müsibət uşaqdır, belə uşaq mən görməmişəm. Xanımın sual verir. Hə, buyurun, sual verir. Dayanacağı yoxdur. Axşamınız xeyir, xanım. Axşamınız xeyir. Xanım, nəvən sizdən mi qalır? Bəli, bəli, bizlə bir yerdə qalır. Aha, başa düşdüm. Yəni siz ona nə edirsiniz? Məsələn, hər hansı bir təlimlər verirsinizmi, yoxsa biraz əlkəsəmi böyütmüsünüz? Yox, əlkəsəmi böyüdür, təlimlə veririk, amma xeyri yoxdur, xanım. Mən bunun səbəbini deyəcəm, nədən qaynaqlanır? Neçə uşaqdılar? İki uşaqdır, bir bacı, bir qardaşlar. Ataları var? Bəli, var. Anaları da? Bəli, bəli. Yaxşı, başqa bir sualınız yoxdur ki. Xanım, çox sağ olun, minnətdarım, amma bugün indi Anara xanım cavab verəcək sizə. Bu məşhur bir termindir, divanlara, bura durmaq. Deyir, daşa divanlara sarılmışam. Bu uşaqlar giperaktiv uşaqlardır. Giperaktiv. İndiyə kimi, bir müddətə kimi giperaktivlik xəstəyi salırdı, artıq xəstəyi medyada siyasından çıxarılır. Bunu mən qısa bir şeyini deyim. Artıq çoxaldıqca, təbii ki, bunu xəstəyini çıxartmaq lazım. Ümumiyyətlə, hər bir uşaqlarda beynin bir yarım kürəsi yaxşı işləyir, aktivdir. Digər yarım kürə nisbətən pasivdir. Giperaktivlər, həmişə deyirəm, Allah tərəfindən bir adım öndə doğulmuş uşaqlar olur. Çünki onlarda hər iki yarım kürə aktivdir. Yəni, daha hərəkətli, daha bədiyyətli, enerjisi iki qat artıqdır. Bu uşaqlar normal olaraq bu hərəkətləri eləyəcək. Amma valideyn də əmin olmalıdır ki, buradan bir təsəlli üçün demirəm, giperaktiv uşaqlar daha yatımlı. Əgər bir uşağa bir dil öyrədəcəksiniz də, siz giperaktiv uşağınıza eyni anda üç dil öyrədə bilərsiniz və ya
yaxud da materialı tamamen böyük bir materialı mənimsəyə bilər. Sadəcə bunlarda mənfi bir xüsusiyyət var. İmpulsivlik dediyimiz bir şey var. İmpulsivlik spontan, yəni birdən olan hərəkətlərdir. O öz sevgisini bildirmək üçün birdən tutub kimsə saçın yola bilər və yaxud da birdən itələyə bilər və yaxud da əlindəkini yəni, ata bilər. Yəni kobud sürətdə. Kobud sürətdə. Yəni bu uşaqlarda bu cür olur. Bunlar mütləq mütəxəssislərlə işləməlidir ki, bu impulsivliyi aşağı yendirdikdən sonra yəni onu... daha doğrusu deyək ki, bax enerjiləri olduqca çoxdur. Olduqca çoxdur. Yəni enerjinin çox olması da dəhşətdir. Lap az olması da dəhşətdir. Bunu normallaşdırmalısınız, stabil saxlamalısınız. Elə bir bulaq qaynayır, quyuda su daşır. Yəni qoymamalısa bu daşsın. Yəni normal bir vəziyyətdə saxlamaq üçün. Amma bir şey var ki, bu uşaqların ən çox buna bu cür hərəkət etməyə biraz valideynlər də sövq edir. Bu uşaqlarda olduqca çox aşağı özgüvən olur. Bu nədən qaynaqlanır? Bunlar hərəkətdə olduğuna görə bunlar həmişə nəyisə aşırdıb tökürlər və avtomatik valideynlər tərəfindən müdaxilə gəlir. Tökdün, qırdın, dağıtdın, neylədir? Açıq. Bu uşaqlarda müddət şəkildə özgüvən əksiyi yaşayır. Eləsəm qıracam, əlimi vursam tökəcəm. Ona görə də hərəkətlərini belə belə deyək də sürətli şəkildə eləyirlər. Mütləq belə uşaqları birinci növbədə, yəni kim işləyirsə bilmirəm, ya mütəxəssis ya verdin. Özgüvən qaldırılmalıdır birinci növbədə. Özgüvən qaldırılmalıdır. İmpulsivlik nisbətən aşağı yendirilməlidir və təbii ki, təlimlər ardıcıl olaraq getməlidir. Bunun nəticəsində yenə deyirəm, bu uşaqlar həmişə bir addım öndədirlər. Çox gözəl nəticələr almaq olar, çox gözəl. Çox sağ olun, minnətdaram. Zənglərimiz həddindən artıq çoxdur. Mən istəyirəm ki, zəngimizi qəbul edək, sonra o suala keçək. Alo deyək. Alo. Bəli. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Mənim sualım, 1 yaş 5 aylıq, 6 aylıq oğlum var. Allah saxlasın, buyurun. Çox sağ olun. O əlini tokazda vurur da, mən qoymuram da, deyirəm olmaz. Əsəbləşir, başını yerə vurur. Divara vurur, yəni möhkəm də vurur da özdə. Yəni mən özə bilmirəm, onu eləyəndə mən nə etməliyəm. Başa düşdük. Sualınız var xanıma. Çox sağ olun xanım, bu adi hal sayılır uşaqlarda. Ümumiyyətlə uşaqların 1 yaş adı, yəni beləyətdə artıq əməkləməyə başladığı dövrdən, o ümumiyyətlə hər şeyi yoxlayacaq, toka, ora, bura. Ancaq hansı halda ki, valideynlərinin aşırı müdaxiləsini gördü, olmaz, eləmə, belə şey olmaz, həmin anda uşaqlar daha çox maraq cəzb edir. Niyə? Səbəb nədir ki, mən ona əl vurmağa qoymurlar? Bu zamanda valideynə nə etməlidir? Mütləq şəkildə biz buna mənfi assosiasiya deyirik. Yəni, həmin situasiyanı uşağın əksinə çevirməli. Məsələn, əlini ona ora vurduğu andan, əlini üstünə vura bilərlər və yaxud da nəsə bir konfetini ala bilərlər, yox, bunu verməyəcəm sənə və yaxud da bir beləyətdə, arasını incidədək bir şəkildə olmaq. Uşaq avtomatik verəcək, bu ondan qaynaqlanır. Amma qıraqda durmaq lazım, müdaxilə etmək lazım. Əgər təbii ki, qorxu situasiyanın çıxmaq şərti ilə, buna biraz, uşaq özü eləyəcək onu, mütləq şəkildə soruşsa, xanımın üzünə baxacaq ki, yəni edeyim yoxsa eləmir. Belə bir şərt. Oldu, çox sağ olun. Çox maraqlı sualınız var. Bunu Facebook səhifəmizə gəlib. Valideynlər arasındakı münaqişə ümumiyyətlə uşaqlara hansı psixoloji narahatçılıqlar yaradır? Bu çox önəmli bir faktordur. Məktəbə başlayan dövrdən ümumiyyətlə uşağın təhsil BDD periodu valideynlər arasındakı münasibətdən çox asılıdır. Çox asılıdır. Zəngimizi qəbul edək ondan sonra. Alo. Alo, salam Melikim. Salam, hər vaxtınız xeyir olsun. Necəsiniz İlhan bəy, qonağınızı salam. Sağ olun, minnətdaram. Allah saxlasın hamınızı. Buyurun. Mənim sizə bir sualım olacaqdı ki, mən boşanmaq istəyirəm yoldaşımdan. Neçə yaşınız var? Mənim 21 yaşım var. 21 yaş. Neçə vaxt ailə qurmuşsunuz? Bir il olar. Uşağınız var? Bəli, körpə də hal-hazırda. Niyə boşanmaq istəyirsiniz? Səbəbi nədir? Xəyanət, halbuki özü qəbul eləmir. Aha. Bax ki, nə bilim, bəlkə də mən qəbul eləmək istəmirəm onun yalan deyək deməyini. İndi bir yerdə qalırsınız siz? Həlbəttə, hə. Bəs indi siz danışırsınız, yoldaşınız haradadır? Yoldaşım işdə, evdə heç kəs yoxdur, bir uşağımdır bir mən. Yəni, bəs indi qorxmursunuz ki, yoldaşınız səsinizdən tanıyar? Bilər sizsiniz. Səsimdən tanıyır deyəndə ki, mən istəməzdim əndi adımı deyəm, ancaq ki, yəni, onsuz da eşitməyəcək, yəni, inanmıram ki, eşidilər. Eşidənlər çatdırar da yəqin ki. İndi, xanım, yaxşı, sözümüzü qoyaq belə. Ümumiyyətlə, xəyanət deyəndə nəyi nəzərdə tutursun, necə xəyanət? Bilirsiniz, gec gəlir, necə deyim sizə... Və mən ona ki, sübut edəndə ki, sənin cibindən belə-belə şeylər çıxıb. Siz inansınız... Yox, hanım, bir dəqiqə, bir dəqiqə bir söz deyimi. Elə bir bu dəqiqə hal-hazırda bana məhkəmə gedir. Siz onu, bax, mən hakim. Necə sübut edə bilərsiniz ki, o kiminənsə əlaqəsi var? Yəni, belə üstə örtülü deyəcəm, ancaq ki, siz özünüzü hər halda başa düşərsiniz. Hə, deyil. Onun cibindən çıxanları...
Yani başa düştüm. Bir şeylerle yani onu demek istiyorum. Yani burada ne var ki cibinde yakın prezervatif tapmışsınız da? Sonra güçlendirizin tapmışam. Ha işte ol ha. Yani ki herhalde ki bunlar... İndi onu tapmışsınız. Düzdür. Bu şeyi başkadan da alıp koyu cibine de. Yani ama onu olabilir alsın koysun. Belki de olabilir ki aptekten o derman almak isteyip o çok vakti hırda olmayan da onu verirler. Valla Allah'a and olsun bu özümüzde de böyle olup. Yani ona göre aile dağıtmak olmaz. Yok çünkü birisi deyir ki özüm almışam onu. Yani demeyiblər ki, yani nəsə veriblər, ancaq... Yaxşı, o deyir, özüm almışam, demir, niyə almışam bunu? Soruşuram səbəbini elə ki, yola verir. Yola verir, nə deyir, məsələn, nə deyir? Deyir, özüm almışam, hiss eləmişəm ki, gücdən düşmüşəm. Ancaq ki, görürəm ki, yəni, bir yarısı içilib. Dərman alıb da. Yəni, dərman alıb, gücləndirici dərmanla. Gücləndirici dərmanla. İndi xanım, sizin iki uşağınız var da, bir uşağınız. Yox, bir uşağım var. Neçə vaxt ailə qurumusunuz? Bir ildir. Bəli. Bir ildir, maşallah, evladınız var. Bəli, çox. Yəqin ki, bu da alıb ki, yenə də ikinci evladınız da olsun da. Yəni ki, bunun heç bir zərəri yoxdur. Amma mən sizə deyərdim ki, valla, bax, bugün körpə gətirmişsiniz dünyaya. İndi Anar xanım da cavab verəcək. Körpə gətirmişsiniz dünyaya. O uşağı heç vaxt nəyəsə qurban verməyin. Sadəcə anlaşılmamazlıq var aranızda. Buyurun, Anar xanım. Belə bir şey də var. Ümumiyyətlə, yeni doğuş eləyən xanımlar daha həssas olur, daha emosional olur. Belə deyək də, məsələn, indiki xanım ki, həm yaş azdır, 21 yaş var, həm bu yaşda övlad dünyaya gətirib, aşırı dərəcədə həssas olurlar. Kiçik bir anlaşılmamazlıq, böyük bir, məsələn, görürsünüz, ani anda qərar verib ki, boşanacam ondan. Yəni, bəlkə siz bunu oturub qarşılıqı müzakirə ediblər, etməyiblər, onu da təqiq öyrənmədik. Amma bu dönəmdə mütləq şəkildə kişilər nisbətən ailəyə diqqət artırsalar daha yaxşı olar. Valideyn, dedik ki, qayğı. Məsəlçin, bugün işlədi. Xanım, indi işlədi də, hə? Alo. Alo. Xanım incidi, incidi məndən. Gələk, xanım gözləyir ki, mən deyirdim ki, hə, boşan. Axı, olmaz. Hər şey üstündə ailəni dağıtmaq olmaz. Yəni, ola bilər ki, valla heç, inanın mənə, çox vaxt əlindən iş gəlməyənlər həmişə elə şeyləri gözdə göstərir. Amma əlindən iş gələnlər onları gizlədir. Yəni, bunu sən də ki, kişisən, bunu almırsan bir yerdə qoy gündən qoy qalsın və yaxud da, yəni, bunu niyə çıxartırsan üzə? Yəni ki, bəlkə də o özü istəyir ki, xanım onu qısqansın. Bax, belə bir şey var. Amma mən inanmıram ki, 21 yaşında cavan xanımı olan adam xəyanət edir. Onun üçün də xanım, ailənizi qoruyun, balanızı qoruyun. İnşallah bunlar hamısı boş şeylərdir. Yenə də zəngimizi qəbul edək. Alo. Bəli. Bəli, eşidirik xanım, hər vaxtınız xeyir olsun. Salam, salam, axşamınız xeyir. Salam, hər vaxtınız xeyir, buyurun. Bəli, İlham müəllim, mənim bacım var, amma talasimiya xəstəsidir. Əsəbidir, hər şeydən ana ilə, ata ilə, bacı ilə, qardaşla, öz-özündən əsəbləşir. Bunu niyə bura belə qoydur? Çox əsəbidir də. Yəni, onunla özü... Belə bir fikirdə olur ki, dalaşdın, kimlənsə belə... Yəni, o belə şey, belə atalar məsələsi var ya, qan-qan deyir. Bəli, bəli, bəli. Yaşı nə qədərdir? Yaşı nə qədərdir? Yaşı 34. Subaydır, evlidir. Subaydı. Biz siz İlham Məhəm, əvvəlcə Allah şəfa versin. Bir şey qeyd edirəm ki... Sualınız var xanıma? Yox, çox sağ olsun. Xanım, çox sağ olun, minnətdarım, başa düşdük. İndi Anar xanım cavab verir. Bəli, bəli. Buyurun, buyurun. Sizlə necə, yəni, sizin qəbulunuza gəlmək istəyirik biz. Xanım, nömrələrimiz var orada. 050-499-99-39. Anara xanım da oradadır. Mən də oradayam. Gələ bilərsiniz hamınız. Kimsə öz ailəsin, uşağının, necə deyim, sağlamlığınızı əgər qorumaq istəyirsinizsə, psixoloji durumunu daha da yaxşı eləmək istəyirsə, bax, telefon nömrələri gedin, aşağıda o nömrələrə zəng vurub, gələ bilərsiniz Anara xanımın da mənim də qəbulumuza. Buyurun. Belə bir şey var ki, ümumiyyətlə, istər uşaqda, istər böyükdə xəstəliyi olanda, xüsusən uşaqlarda, valideynlər sanki fikirləşir ki, bu birbaşa o xəstəliklə bağlıdır və uşaqlarını aşırı qorumağa başlayırlar. Onlara məsuliyyət verməməyə, halbuki biz bilirik ki, uşaqlar məsuliyyət aldıqca onlar böyüyürlər. Uşaqlara heç bir məsuliyyət vermirlər, çalışırlar ki, hər şey onları yenə özləri eləsinlər. Amma uşağı cəmiyyətə buraxanda və yaxud da hər hansı bir yeni etməli. Uşaqlar olduğu yerdə qalanda başlayır agresiv reaksiya verməyə. Məsələn, xanım indi talasimiya xəstəsi, düzdürmü? Bu tür xəstələr çox vaxt özlərini daha günahkar hiss eləyir, sanki başqalarına nisbətən geri qalıb, sanki Allah onu müəyyən
nəsə bir hər hansı bir şeyini kəsibdi. Buna görə də bu cür şəxslərə heç vaxt xəstə kimi davranmaq lazım deyil. Xüsusən uşaqlara. Aha, çünki zənglərimiz həddindən artıq çoxdur. Zəngimiz var. Alo. Salam müəllim, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Mən nəvəmə görə zəng vurmuşam sizə. Çoxdan da sizin əlaqə saxlamaq istəyir, heç bir cür alınmır, gəlinmir. Nəvəmin deməli 4 yaşı var, az qala 4 yaşı olsun. 3 yaş, 8 aydır. Bunda bir balada işləkələmə problemi var. Üzr istəyirəm, bir dəqiqə, üzr istəyirəm. Operatorlarımız bir az sakit, zəhmət olmasa. Buyurun. Deməli, uşaqda bir az kəkələmə problemi var. Ona görə müraciət eləmişik. Kəkələmə problemi ilə. Neçə yaşı var uşağın? Uşaq 3 yaş, 8 aydır. 3 yaş 8 aydır. Nə vaxtdan başlayıb uşaqda? Deməli 2 yaşından. Demək olar ki, bir əvvəllər normal danışırdı. Bilmirəm, biraz indi pis gəlmişəm nəvəmdir. Mən yanımda saxlayıram. Atası anası burada yoxdur. Daha doğrusu onların ailəsində bir balaca səhvçüklü ailədir olduğuna görə. Uşağı oradan araşdırıb gətirmişəm öz nənəsi ilə burada ikimiz saxlayırıq. Ümumiyyətlə mütəxəssisə göstərmişsinizmi? Belə göstərmişik, göstərməmişik daha doğrusu. Məsləhət almışıq, deyiblər düzələr, ancaq uşağın yaşı az olduğuna görə apara bilmirəm. Müəllim, onun məsələn uşağın yaşı azdır, amma mütəxəssis ona baxmalıdır, dəqiq baxmalıdır. Bir daha göstərmişəm mütəxəssisə. Uşağı danışdırıb, şeir deyir, nağıl danışır, nə bilim, yaxşı ağıllı uşaqdır. Ağıllı uşaqdır, ümumiyyətlə hər şeyi dərk edir. Dərk eləməsi yaxşıdır, bu uşaq bir sevinəndə kəkələyir. Sevinəndə kəkələyir? Bəli. Məsələn, buradan götürdə əhbarlı atasının anasını görəndə yarım saada oldu heyləncə vəziyyətə düşür. Yarım saada onlarla qalsın, qaytaraq evə 3 gün düzəlir. 3 gün, 4 gün, 5 gün belə yavaş-yavaş tədricən yenə düzəlir. Vay, vay, vay. Bunu onda tədricən alışdırmaq lazımdır da bunu. Emosional bir şey bunu sayılır. Çox sağ olun, minnətlərim. Bir də qorxanda, qorxanda olur. Bir qorxanda, əlbəttə bu belədir, bir qorxanda, bir də sevinəndə. Əsas o şeylər bu vaxtı baş qaldırır. Bir dənə müşahidəmiz olub əvvəllər, deməli. Nə olub? Müşahidəmiz olub, deməli, qorxanda çox olurdu belən şeylər. Deməli, bir dənə həkimə apardıq bunu, uşaq həkiminə. Buna qorxuya qarşı, nə bilim, tərkibində fosfor çox olan beləncisi dərmanlar verdilər. Bu uşağın qorxusu götürüldü. İndi qorxmur. Qorxusu izadı yoxdur, amma çəkələmə var. Məlim. Siz düz-düzə vurmuşsunuz, bizə məsləhət istəyirsiniz. Mən də deyirəm ki, elə şeylər var ki, dərmanlarla onu müalicə etmək olmur. Sadəcə o uşağın korreksiya etmək lazımdır. Bax, belə mütəxəssislər, keçən dəfə Bahar xanım gəlmişdi, bax, elə mütəxəssislərimiz onları korreksiya etməlidir və onlarda olan o qüsurları aradan qaldırmalıdır. Uşaq psixologiyası, bir də görürsən, uşaq psixologiyası böyüdən də yaxşı olur. Yəni, uşaqlar həddindən artıq həssaslar. Onlarla elə davranmalısan ki, onlar sənə inansın, sənə güvənsin. Nə onları, məsələn, baxırsan ki, sevincilən olur. Nə ona baxmalısan ki, o anasın, atasın görəndə o qədə sevinir ki, artıq başlayır kəkələməyə. Nəfəs prosesi ala bilmir. O nəfəsi düzgün almadığı üçün başlayır kəkələməyə. Onun üçün də mütəxəssislə baxmalıdır. Siz də cavab verin. Yəni, bu emosional belə pozuntu ilə də əlaqəli ola bilər. Təbii ki, siz qeyd etdiyiniz kimi, yəni həyəcanlandığı anda və ya qorxduğu anda nəfəsini idarə etmədən iki dəfə Bahar xanım daha yaxşı vurguladı. Bu zaman həyəcan pozuntusuna nitqdə qüsurlar əmələ gələ bilər. Mütləq şəkildə mütəxəssis baxmalı. Çünki həm də 5 yaşına kimi uşaqlarda nitq qüsuru normal sayıla bilər. Yəni, mütəxəssis baxma onu təyin edəcək ki, bu keçicidirmi, yoxsa qalıcı bir prosesdir. Bunu şəkildə, yəni, bunu mütləq maraqlanmalıdırlar mütəxəssislərinə. Çox sağ olun. Ümumiyyətlə, ailə problemlərinin uşaqların məktəb həyatında hansı fəsadlar yarada bilər? Ailə problemlərində olan, məsəl üçün, çətinliklər, ondan sonra ər-arvad arasında olan, məsəl üçün, dava, qırğın, ümumiyyətlə, ailədə olan problemlər. Uşaqların məktəbində hansı fəsadlar? Çox önəmli fəsadlar. Məsələn, ən ağır fəsadlardan. Uşaqlar ümumiyyətlə məktəbə getmək istəməzlər. Məktəb fobiyaları yanlar. Bu birinci növbədə. Uşaqlar başqa uşaqlarla kontakta girmək istəməzlər. Bir anda yaxşı oxuyan bir şagird bir anın içərisində dərslərindən uzaqlaşar və sanki heç ümumiyyətlə bunun dərslə heç bir əlaqəsi yoxdur. Bu cür göstəricilər göstərilir. Müddət şəkildə olur. Yəni, əgər uşağınızın dərsində hər hansı bir düşüş müəyyən etmişsinizsə ki, mənim uşağım əvvəl yaxşı oxuyan idi, artıq dərslərindən gecikib, birinci növbədə valideyn əvvəl
sadece öz ailedeki vəziyyətinə baxmalıdır. Bu yalnız münaqişələrdən qaynaqlanmır. Qardaş bacı qısqançlığından da yarana bilər və yaxud da ər-arvad arasında olan problemlərdən də qaynaqlana bilər. Çünki uşaqlar məktəb kiçik məktəbli dövrdə, yəni birinci, ikinci siniflərdə valideynlər münaqişə edəndə onlara elə gəlir ki, onun günahkarı özləridir. Ona görə bu cür uşaqlar daha belə deyək də özlərinə qapanırlar, dərslərdən qıraq düşürlər. Yeniyetmələr də əksini fikirləşir. Bəli. Valideyn münaqişə edirsə onları günahlandırır. Siz mənə belə deyək də yeniyetmə tip obrazı ilə. Sizə bir sözüm, Bahar xan, bax bugün məsəl üçün mənim yanım, Anara xanım, Bahar bizdən danışır, oturub ekran qarşısında bizə baxır. Yəni ki, Anara xanım, bugünləri mənim yanıma məsələn bir uşaq gəlib anası ilə, 21 yaşı var. Anasına deyir ki, günah səndədir, sən məni bir kişi kimi böyütməmsən. Yəni ki, həm uşağı birisi qapalı saxlayıblar və o uşaq bugünləri, məsələn uşağın nədir? Uşaq bir xanıma öz sevgisini ifadə edə bilmir. Bax, onun ən problemi odur. Bax, gözəl, göyçək, yaraşıqlı və o uşaqda inam yaratır. Uşaq deyəndə ki, 21 yaşında gəncdir. Bəli, ona özünə inam yaratmaq lazımdır ki, bəli, sən qüsurun yoxdur, sən ağıllısan, sən özünə güvən. Orada olarsa bu uşaqda hər bir şey yaranır. Təbii ki, bu dediklərinizlə paralel belə bir şey var da, praktika və nəzəriyyə deyildə, deyilən sözlərlə də bərabər mütləq uşaqlara bunu praktik şəkildə də təcrübə elətdirmək lazımdır. Oldu, Anar xanım. Bizim verilişimiz artıq sona çatdı. Sağ olun, sizə öz minnətdarlığımızı bildirirəm. Əziz tamaşaçılarımız, bax, deyirəm ki, bizim qonağımız gözəl xanım, psixoloq Anara Bəxşəliyevadır. Anara xanım çox gözəl mütəxəssisdir. Əgər doğrudan da evladlarınızın sağlamlığını, bütün evladlarınıza qüsurun olmamağını istəyirsinizsə, Anara xanıma müraciət edə bilərsiniz. 050-499-99-39 nömrəli telefona zəng vurub yazıla bilərsiniz. Ax çəymə, özlərin minnətdarlığımı bildirəm. Evlərinizdə toy, nişan, şadlıq etmək istəyirsinizsə, Ax çəymi xidmətlərindən istifadə edin. Anara xanım, bax bu Ax çəymdən göndərilən bu ekibananı sizə verirəm ki, sabah Allah qoysa iş stolunuzun üstünə qoyarsınız. Və ümumiyyətlə, əziz tamaşaçılarımız, sizə də tövsiyə edirəm ki, Ax çəymi xidmətlərindən istifadə edin. Saç düzümünə görə isə bu ta studiyadan stilist Kədir bəyə özlərinin təşəkkürümü bildirəm. Neftçilər metrosunun, Qara-Qarayı metrosunun yanında bu ta studiyadan stilist Qədir bəyə münasibətinizi bilin. Beləliklə, əziz tamaşaçılarımız, çalışaq ailələrimizi qoruyaq, çalışaq balalarımızı qoruyaq, çalışaq bu günləri biz hər şeyi qazana bilirik. Ev, eşik var, dövlətə sahib ola bilərik. Amma cəmiyyətə sağlam evlad vermək üçün bu bizim borcumuzdur. Çalışaq, bugün var dövlət olmasın, amma cəmiyyətə sağlam evlat versək, biz rahat bu dünyadan köçə bilərik vaxtı gələndə ki, bizim sağlam psixologiyaya malik evladımız var. Odur ki, evladlarımızı qoruyaq, onların psixologiyasını qoruyaq, ailədə əminəmanlığı qoruyaq, valideyn münasibətləri, evlad-valideyn münasibətlərini qoruyaq. Bunlar ən böyük amillərdən biridir ki, evladlarımızın psixologiyasında böyük rol oynayır. Çalışaq, ailələrimizi bərpa eləyək. Sağ olun. Sağlıqla qalın. Beləliklə, gələn həftənin inşallah 3-cü gün sizlərlə görüşəcəyik. Gecəniz xeyirə qalsın.